da səs verməyinizi xahiş edirəm. Beləliklə, bugün Azərbaycanda bələdiyyə seçkiləri keçirildi. Necə keçirildi? Nələr baş verdi? Və nəyə görə baş verdi? Və əlbəttə ki, növbədən gələn, qarşıdan gələn parlament seçkilərinin üçün, parlament seçkilərlə bağlı bu bizə hansı anonsu vermiş olur. Bütün bunları biz Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli bəy Kərimli ilə müzakirə edirik. Xoş gördük sizi, Əli bəy. Xoş gördük, Sevinç xanım və hörmətli tamaşaçılar. Əli bəy, biz seçkilər artıq arxada qalır. Bilmirəm, nə qədər bizim vətəndaşımız bu seçkiləri hiss etdi, gördü, iştirak etdi. Daha sonra verilişimizdə Bakı sakinləri arasında keçirilən rəy sorğusu da olacaq. Saxtalaşdırmalar, eşitdiyimiz bugün ən çox xəbərlər, sözlər karusel əməliyyatıdır, topa-topa bülütsənlərdir, saxtalaşdırma müşahidəçilərə və namizədlərə göstərilən təpki və təzdiqlərdir. Sizin gəldiyiniz nəticə? Çox sağ olun, Sevinç xanım. Əslində, normalda ölkə üçün əhəmiyyətli bir gün olmalı idi bələdiyyə seçkilərinin keçirilməsi, amma bələdiyyələrin özündə məhv eləyiblər, seçki sistemində məhv eləyiblər. Ona görə də Azərbaycan xalqının bələdiyyə seçkilərinə heç marağı yoxdur. Həmin o karusellə, inzibati üsullarla gətirilən adamlar çıxılsa, öz təşəbbüsü ilə heç əhalinin 5% də seçkiyə qatılmayıb. Müstəsna məntəqələr var, onlarla ola bilsin ki, bəlkə də 10-20 arası ki, harada ki, müstəqil adamlar iştirak ediblər seçkilərdə, orada fərqli ola bilər vəziyyət. Amma mən söhbət 1600-dən artıq bələdiyyədən gedir, ölkə boyu olan bələdiyyə seçkilərindən gedir və siz bilirsiniz ki, deməli, alo, səsdə problem yoxdur ki? Eşidirik, eşidirik sizi, bəli, bəli. Aha. Demək ki, bilirsiniz ki, seçki ümumiyyətlə təkcə seçki günündən ibarət deyil və biz gördük ki, bələdiyyə seçkilərinin bütün kampaniyasını xalq boykot edir. Nə deməkdir bu? Bələdiyyə seçkilərində əvvəla heç bir rəqabət olmadı. Hər hansı bir iddialı siyasi qruplar bu seçkilərə qatılmadı. Heç bir müxalifət kimi tanınan partiya bu seçkilərə qatılmayıb. O cümlədən müstəqil şəxslərin də böyük əksəriyyəti bu seçkiləri boykot edib. Bütövlükdə təsəvvür edin, 15 mindən artıq adam seçilməlidir. Amma haradasa mən sosial şəbəkələrdə bir 10-12 nəfər ən uzağı müstəqil şəxsin bu seçkilərə qatıldığını gördüm. Yəni ona görə bəri başdan bu günlə baş verməsindən asılı olmayaraq, bu seçki deyildi. Rəqabət mühiti olmayan, alternativliyi olmayan, təşviqat kampaniyası olmayan bir seçki tamaşasıydı. Bu gün isə yenə də ənənəvi seçkilərdə olan saxtakarlıq mexanizmindən istifadə olundu. Bilirsiniz, bugünkü seçkinin bu şəkildə saxtalaşdırılması nələrin bəyanı oldu? Düzdür, İlham Əliyev artıq 16 ildir hakimiyyətdədir. Əslində, indi 2 dəfə o hakimiyyətdən getməlidir. Normalda, məsələn, ABŞ-da prezidentlər maksimum 8 il hakimiyyətdə ola bilirlər. Bu, həmin müddəti 2 dəfə keçib. Amma hələ indi bu islahatlar anons edir. Neçənci dəfədir artıq unutmuşam. Hakimiyyətə gələndə islahat anons eləmişdi, sonra ilə vaxtaşı vəziyyət pisləşən kimi islahat anons edir və indi də özünü aldatmaq istəyənlər və həddindən artıq optimist insanlar üçün növbəti dəfə islahat anons etmişdi və müəyyən qədər xalqın daha çox nifrətini qazanmış, uzun illərdən qalma, məmurları çıxarmaqla, tanınmayan yeni adamları təyin etməklə, dediyim kimi, yenə də həm özünü aldatmaq istəyənlərdə, həm də daha optimist insanlarda belə bir təsəvvür yarada bilmişdi. Əhalinin hansısa 5-10%-ində ki, güya yenidən islahatlara bir ümid var. Bax, o ümidləri puç elədilər. Nə baş verdi? Həmin bu yeniləşmiş dırnaqarası islahatçı komanda bu bələdiyyə seçkilərində elə əvvəlki qaydada saxtalaşdırdı. Bugün seçkilərə insanlar yalnız karusel vasitəsilə gətiriliblər. Bu, deməli, bu seçkilərin ən negativ cəhəti, inzibati yolla seçki saxtakarlığının mərkəzi yenə də məktəblər olub. Amma bu dəfə xüsusilə də müəllimlərdən əlavə orta məktəbdə övladı təhsil olan xeyli sayda valideyn bu saxtakarlığın iştirakçısı olub. Buna xüsusilə təəssüf edirəm mən. Deməli, əksər məktəblərdə, əlbəttə ki, istisnalar var, əksər məktəblərdə
müəllimlərə tapşırılıb. Onlar valideynlərlə işləyiblər ki, mütləq gəlmək lazımdır filan saatda. Hamımız eyni vaxtda səs verməyə getməliyik. Deməli, bu gün o nümayiş olunan nisbi seçki fəallığı, səhv eləmirəmsə sonuncu məlumat 32% idi. MCK ondan o tərəfə qalxa bilmədi. Amma hələ o 32%-i də əldə eləmək üçün, deməli, həmin bu karuselə cəlb olunmuşdu orta məktəblərdə, demək, övladı təhsil alan valideynlər. Onlar konkret vaxtda toplanırdılar, gedirdilər, səs verirdilər və sonra başqa bir yerə getmək üçün güya bu dəfə indi yaxşı maskirovq eləmişlər, yaxşı maskalanmışdılar ki, dərhal getmirdilər başqa məntəqə, çünki jurnalistlər onları tuta bilirdilər, web kameralarla dərhal yaddan çıxmamış həmin adamların səs verməsini ifşa eləmək asan olurdu. Onlar növbəti məntəqəyə bir neçə saatdan sonra gedirdilər. Bax, yeganə demək olar ki, burada buna əgər inkişaf demək olarsa, yaxşı maskalanmağı vurulamaq olar ki, həmin o karusel əməliyyatlarının ifşası çətinləşmişdi. Yalnız bu dəyişmişdi. Yerdə qalan hər şey bütün əvvəlki zamanlarda olduğu kimi olmuşdu. Yəni, bax, bir sıra adamlar ki, onların arasında çox təəssüf ki, ölkənin xeyli tanınmış adamları da var. Özlərini qoyublar sadə dövlüyə. Deməli, bir neçə nəfər məmur işdən çıxarılıb, onu gördüyündə islahat olacaq güyə. Həmin, bax, bu dırnaqarası islahatçı komandanın keçirdiyi seçkiydi. Yer gəlmişkən, bu saxtakarlığın əsas qəhrəmanı yenə də təhsil nazirliyi idi, məktəblər idi, məktəb direktorları idi və o təhsil nazirliyi ki, artıq orada hökumətin təbirincə və hökumət yönlülərin təbirincə artıq orada ikinci islahatçı nazir işləyir. Yəni, iki dəfə orada artıq həmin bu dırnaqarası islahatçı nazir dəyişikliyi baş verir və indi biz nə görürük? Yenə də həmin məktəblər saxtakarlıq mərkəzi, məktəb direktorları saxtakarlığa rəhbərlik eləyir. Və biz bunun şahidi olduq, acı bir təəssüf hissi ilə. Niyə görə xüsusilə mən vurguluyam ki, valideynlərin bu işdə iştirakına mən iki qat təəssüflənirəm? Çünki bu, ümummilli bir artıq bəladır ki, insanlar öz övladlarının gələcəyini bu qədər səhv başa düşürlər. Əgər həmin o valideynlərdən bugün bizim soruşmaq imkanımız olsaydı, bəlkə hansılarsa baxırlar da bizə, onlardan biz soruşa bilsəydi ki, bugün niyə o saxtakarlıqda iştirak etdiniz? Onlar deyərdilər ki, övladımızın xatirinə. Müəllim, müəllimə, çox təəssüf ki, yer gəlmişkən, bu saxtakarlıq prosesində xanımlar daha çox cəlb edilmişdilər. Bu iki qat belə xoşa gəlməz bir haldır, həm məktəblərdə, həm valideynlər arasında. Bunu etməyin, niyə Azərbaycan qadınına belə aşağı bir rol tapşırırsınız. Onsuz da o adamların hər tərəfdən çətinlikləri var. Üstəlik də bu xoşa gəlməz misiyanda onlara niyə yükləyirsiniz axı? Və biz indi həmin o valideynlərdən soruşsaq ki, niyə gedib o saxtakarlıqda iştirak edirdiniz? Ax, siz bilirsiniz ki, çox seçkilərdə namizədləri tanımırsınız. Sizin heç bir marağınız yoxdur o işdə. Onlar izah edirlər ki, övladımızın xatirinə biz bu addımı atırıq. Deməli, o adamlar hələ başa düşə bilmirlər ki, övladları üçün gələcəkdə böyük bir təhlükəni yemləyirlər. Ciddi bir monster yaradırlar. Onu özlərindən sonra övladlarına da göndərəcəklər ki, deməli, övladlarının böhtana düşməsinə zəmin yaradırlar. Əskərlikdə qeyri-qanunlu münasibətlə üzləşməsinə zəmin yaradırlar. Məhkəmələrdə haqqının tapdalanmasına zəmin yaradırlar. Polisdə döyülməyə, işkəncəyə rast gəlməsinə özləri zəmin yaradırlar. Özləri hüquqsuz yaşadıqları kimi övladlarının da ailə hakimiyyətinin əsarəti altında yaşamasına zəmin yaradırlar və adını da qoyurlar ki, biz bunu övladımızın xatirinə edirik. Biraz düşünün, əziz həmvətənlər, biraz düşünün. Övladınızın xatirinə saxtakarlığı niyə bəsləyirsiniz? Övladınızın xatirinə sizin edə biləcəyiniz ən yaxşı iş o saxtakarlığın bir parçası olmamaqdır. Etməyin bunu. Və mən bu yayımdan istifadə edib hər kəsə demək istəyirəm ki, əziz həmvətənlər, ruhdan düşməyin və seçki saxtakarlığının hər bir iştirakçısına qarşı ictimai qınaq yaradın. Fərqi yoxdur. Onlar bizim qohumlarımızdır. Onlar bizim dostlarımızdır. Onlarla biz salamlaşırıq, üz-üzə gəlirik. Onlar ola bilsin ki, məişətdə normal adamlardır. Çalışırlar yaxşı ailə başçısı olmağa. Əksəriyyəti çalışır ki, bəlkə hətta vicdanlı vətəndaş olmağa. Amma bu məsələdə böyük səhv edirlər. Onlar necə bilsinlər, necə anlasınlar ki, böyük səhv edirlər və onların səhvi tək özlərini fəlakətə aparmır. Bütün bir millətin yolunu bağlayır, inkişafdan yolunu bağlayır, progresdən, mütərəqqi gələcəkdən yolunu bağlayır. O insanların haqqı yoxdur bunu eləməyə və biz hər fürsətdə onları utandırmalıyıq. İzah eləməliyik ki, baxın,
Oğurluq pis əməldimi? Hamı bunu bilir. Üzəbranlıq pis əməldir. Bunu hamı bilir. Başqasının əmlakına göz tikmək pis əməldir. Bunu hamı bilir. Başqalarına zor göstərmək, fiziki zor tətbiq etmək pis əməldir. Bunu hamı bilir. Amma seçki saxtakarlığında iştirak etmək də pis əməldir, cinayətdir. Bunu hamı qəbul etmir. Həmin o saxtakarlığın bir parçası olmaq millət qarşısında ağır cinayətdir. Bunu hamı qəbul etmir. Bax, bizim növbəti hədəfimiz bu olmalıdır. Həmin bu saxtakarlığın vintləri, elementləri, o adamlar buna görə utanmalıdırlar. Bugünkü seçkilərə qayıtdıqda isə biz nələr gördük? Bütün əvvəlki seçkilərdə olduğu kimi, mətbuat nümayəndələrinə qarşı hörmətsizlik, bəzi hallarda zorakılıq, cəmi az sayda olan onlarla müşahidəçiyə qarşı dözümsüzlük, onların hüquqlarının əlindən alınması, qutulara topa-topa bülletinlərin salınması, eyni adamların dəfələrlə səs verməsi, səslərin sayılması zamanı səsləri ümumiyyətlə saymaqdan imtina eləyib saxta protokolların yazılması, bütün əvvəlki seçkilərdən müşahidə olunmuş saxtakarlıqların hamısını biz yenidən müşahidə etdik. Ona görə də hesab edirəm ki, bugün baş vermiş saxtakarlıqdan çıxan çox ciddi nəticələr var. Bunları təqribən belə qruplaşdıra bilərik. 1. İlham Əliyevin növbəti dəfə cəmiyyətə təqdim etməyə çalışdığı həmin o islahat imitasiyadan başqa bir şey deyilmiş. İlğım imiş, saxta imiş. Həmin o vəd olunan, millətə təqdim olunan islahatçı kimi yeni vəzifəli şəxslər özlərindən əvvəlki həmin o köhnə, mühafizəkar vəzifəli şəxslərin törətdiyi seçici saxtakarlığını olduğu kimi təkrar elədilər. Və ona görə də bir sıra ictimai fəalların, hətta bəziləri müxalifət adından çıxış edən bir sıra insanların xalqa təqdim elədiyi, güya indi hal-hazırda müəyyən dəyişiklik baş verir, biz də həmin o dəyişikliyin bir hissəsi olmalıyıq, ona dəstək verməliyik söhbəti tamamilə iflasa uğradı. 2. Tam əmin olmaq lazımdır ki, bugünkü saxtakarlıq hansısa yerli icra hakimiyyətlərinin, yerli bələdiyələrin, yerli seçki komissiyalarının öz fəaliyyəti deyildi və ola bilməzdi. Əgər bu saxtakarlıq bütün ölkəni, ölkənin bütün coğrafiyasını əhatə eləyibsə, bu yalnız bir halda bütün ölkəni əhatə eləyə bilər. Bu saxtakarlığın komandası şəxsən İlham Əliyev tərəfindən verilir. Əks halda, hansısa rayonlarda seçki saxtalaşdırıldığı halda başqalarında saxtalaşdırılmaz. Necə ola bilər ki, bir gün qabaqdan 2013-cü ilin prezident seçkilərində olmuşdu belə hadisə, yadınızda var. Bir gün qabaqdan artıq bələdiyyələrə seçiləcək adamların siyahları təqdim olunurdu. Əvvəlcədən faizlər də müəyyənləşmişdi, tərkib də müəyyənləşmişdi. Ona görə hesab edirəm ki, ikinci ortalığa çıxan məqam bundan ibarətdir. 3. Bir çoxları özlərini aldadıblar və özlərini aldatdıqlarına görə cəmiyyəti də aldadırlar ki, güya bizi qarşıda daha fərqli bir parlament seçkiləri gözləyir. Bu bələdiyyə seçkiləri göstərdi ki, heç bir ciddi fərqdən söhbət getməyəcək. Yenə də siyahlar əvvəlcədən müəyyənləşəcək. Ha, ola bilsin ki, bu gündə məsələn bir neçə nəfər barmaqla sayılacaq müstəqil insanın seçilməsinə mani olmayıblar. Niyə mani olsunlar ki? Yer gəlmişkən bir sıra sosial şəbəkə fəalları bundan çox yersiz sevincə həddinə düşüblər bunun. Ki, bir neçə nəfər adam da oradan da mübarizə aparırdı, belə gənclər vardı, mən də rəğbətlə yanaşıram, onlar seçiliblər. 15 min adamın arasında 7 nəfər, 8 nəfər adamın harası seçilməsi nə deməkdir? Əziz həmvətənlər, belə asan aldanmayaq. 1999-cu ildə ilk bələdiyyə seçkiləri keçirəndə xalq cəbhəsinin mindən artıq üzvü seçilmişdi. 100-dən artıq kənd və qəsəbə bələdiyyəsində xalq cəbhəsinin üzvlərinin çoxunluğu var idi. Amma biz heç nə edə bilmədik. Bələdiyyələrin statusu buna imkan vermədi. Oradakı çoxluq buna imkan vermədi. Və ona görə də biz ondan sonraki seçkilərə artıq qatılmadıq. Yəni, hətta həmin 15 min adamın mini müxalifət partiyasının üzvü olanda belə biz o prosesə təsir göstərə bilmədik. İndi hansısa bir, məsələn 17 nəfərlik qəsəbə bələdiyyəsində bir nəfər müstəqil adamın olmağı, təmsil olunmağı nə verəcək? Belə xırda bir nəticələrə çox da ümidlənmək və bundan uzağa gedən nəticələr çıxarmaq lazım deyil. Biz hər bir 5 ili oturub gözləməliyik ki, deməli bu dəfə 5 nəfər 15 min adamın arasında müstəqil adam seçilsin, növbəti dəfə parlamentdə 3 nəfər təzədən parlamentdə təmsil olunsun və bu gedişlə biz necə gedib uğura çıxa bilərik?
məhz biz bu dəsti xəttə imtina elədiyimizə görə hələ 2005-ci ildə 14 il bundan qabaq 8 mandat aldığımız halda biz parlamentdə təmsil olunmaqdan imtina elədik. Niyə görə? Çünki ondan əvvəl təmsil olunub görmüşdük. Görmüşdük ki, 3-5 nəfərlə orada təmsil olunmaq heç nə vermir görüntüdən başqa. Mümkün deyil o prosesə təsir eləməyə. Ona görə də hesab edirəm ki, bugünkü bələdiyyə seçkilərindən çıxan ən mühüm nəticələrdən biri də ondan ibarətdir ki, deməli bizi qarşıda məhz bu şəkildə bir parlament seçkiləri də gözləyir. Və nəhayət, bugün seçkilərdə çox ciddi bir müşahidə yox idi. Bunu etiraf etmək lazımdır ki, yalnız onlarla məntəqədə azsaylı mətbuat nümayəndələri və könüllü müşahidəçilər müşahidə aparırdılar və ictimaiyyəti məlumatlandırırdılar. Onlarla məntəqədə. Mənim hər halda sosial şəbəkələrdən aldığım məlumata görə seçki günü heç 100-ün üzərində deyildi belə məlumatlar. Ola bilsin ki, hansısa təşkilatlar bəlkə səssiz müşahidə aparıblar, sonradan bu barədə hesabat verəcəklər. Amma sosial şəbəkələrdə bu gün hər halda 100-ün altında məntəqədən məlumatlar yayılırdı. Nə demək istəyirəm? 5000-ə qədər məntəqənin əgər 100-ündə müstəqil müşahidəçi varsa, mətbuat nümayəndəsi varsa, hətta bunların onu da ağlı kəsmədi ki, heç olmasa o məntəqələrdə seçkinin demokratik keçirilməsinə mani olmasınlar. Nə olacaqdı? 5000 məntəqənin onsuz cəmisi bir 100-ü müşahidə olunurdu. Orada müstəqil mətbuat var idi, orada müstəqil müşahidəçilər vardı və cəmiyyət əslində təqribən o 100 məntəqəyə görə məlumat aldı bugünkü seçkilərdən. Güya həmin o məntəqələrdəki aradakı müstəqil mətbuat vardı, müşahidəçi vardı. O məntəqələrdə obyektiv keçsə seçki nə olacaqdı? Deməli ki, utanmırlar. Bax, bunu vurğulamaq istəyirəm. Deməli ki, seçki saxtakarlığından utanmırlar. Siz bu günləri ayrı-ayrı məntəqələrdə məntəqə komissiyası sədrlərinin davranışlarını gördünüz. Onların jurnalistlərə qarşı davranışlarını gördünüz. Müşahidəçilərə qarşı davranışlarınızı gördünüz. Onların hər addımda polisə müraciət eləmələrini gördünüz. Yəni, bir şey dəyişmir, bəzən vətənlər. Biz dəyişməyənə qədər dəyişməyəcək. Bu yolla hər 4 il, 5 il gözlə, həmin o seçkilərdə 3-5 nəfər həvəsləndirici mükafat təyin olunsun. 3-5 nəfər deməli orada müstəsna hal kimi təmsil olunsun. Bununla Azərbaycan xalqının iradəsi ifadə olunmayacaq. Seçki tam olaraq məhv edilib və tam olaraq siyahı üzrə həyata keçirilib. Ona görə də Azərbaycan xalqı bugün dünənkindən də daha artıq dərəcədə seçki islahatı şüarına sarılmalıdır və seçki islahatına nail olmaqdan ötürü hamılıqla mübarizə aparmalıyıq. Təşəkkür edirəm sizə Əli bəy. Mən bugün həqiqətən də karusel əməliyyatları və topa-topa bülüten atılmaları halları çox işıqlandırılıb. Amma mən hesab edirəm ki, 23 dekabr bələdiyyə seçkilərinin əgər bir görüntüsünü seçməli olarıqsa, bu 6 ayaq görüntüsüdür. Mən indi onu efirimizdə göstərirəm. Baxın, bir kabinada 6 nəfər eyni vaxtda səs verməkdədir və bu 80 sayılı İmişli Beyləqan seçki dairəsindən 36 sayılı məntəqədə yer alır. Lakin doğrudur. Artıq seçki dairəsindən, seçki komissiyasından bildiriblər ki, bu sadəcə olaraq görmə qabiliyyəti, adamların görmə qabiliyyəti zəifdir. Ona görə də burada başqa bir şey axtarmayın. Bu elə özləri də kənd əhalisidir, bir-birlərinə kömək edirlər. Bax, hər halda mənə elə gəlir ki, günün fotosu bunu adlandırmaq olar. Heç başı gizlətmək, amma hər halda ayaqların sayını gizlətmək mümkün deyildir. Amma siz doğru buyurdunuz ki, hətta seçki müşahidəçiləri olanlar, hətta müqavimət, səhdləşdirmə ilə mübarizə aparacağım deyən namizədlərin olduğu dairələrdə belə, olduğu seçki məntəqələrində belə bugün həmin o topa-topa bülütsenlər, karusel əməliyyatları və digər pozuntular qeydə alınıb. Yəni, sizcə bu nəyin göstəricisidir? Yəni, hər halda əgər madam səhdləşdirmə olacaq, yəni bu qədər diqqətin olacaq, ictimai diqqətin, kameraların olacağı, smartfonların çəkəcəyi güman edilən dairələrdə belə bunun olması qarşıdan gələn parlament seçkiləri barədə nə deyir? Sağ olun Sevinç xanım. Bəli, bir daha vurğulamaq istəyirəm ki, bu ilk növbədə onun nümayişidir ki, ictimai rəylə hesablaşmırlar. Azərbaycan xalqını hakimiyyətin mənbəyi hesab etmirlər. Azərbaycan xalqına meydan oxuyurlar.
yaxşı eləyirik deməkdir bu, bilirsiniz? Hamının gözünün qabağında, telefonların, kameraların qabağında bu saxtakarlığı etmək, bəli, biz yaxşı eləyirik, bacarırıq eləyirik deməkdir. Xalqa meydan oxumaq deməkdir. Xalqdan qorxmamaq, xalqdan çəkinməmək deməkdir. Çox təəssüf. Və biz bu mesajı almalıyıq xalq olaraq ki, bəli, bizə açıq üzümüzə deyirlər ki, biz xalqla hesablaşmırıq. Hə, qaldı ki, niyə buna həm də məcbur olurlar? O barədə də demək istəyirəm. Çünki bir sıra vətəndaşlarımız düşünə bilər ki, müxalifət onsuzsa seçkiyə qatılmayıb. Orada iştirak edən namizədlərin mütləq əksəriyyəti hökumətin namizədləridir. Həmin bu karusel olmasaydı, topa-topa bülletinlər olmasaydı, bir nəfər dəfələrlə səs verməsəydi belə, müxalifət orada qalib gəlməyəcəkdir, çünki onsuz hökumətin nümayəndələridir. Bilirsiniz niyə görə bu saxtakarlığı ediblər? O iştirakı 32%-ə qaldırmaqdan ötürü. 32% nədir? Heç 10%-də real iştirak olmuyor, baxın. Həmin o karusellər olmasaydı, həmin o məktəb müəllimələrinin valideynlərlə bircə iş birliyi və nəticədə yaranan o karusel qrupları fəaliyyət göstərməsəydi, eyni adamların dəfələrlə səs verməsinə şərait yaradılmasaydı, qutulara əlavə bülletinlər atılmasaydı, onda məlum olardı ki, Azərbaycanda bələdiyyə seçkilərində məsələn 3%, 4% adam iştirak edib. Onu axı etiraf eləməyə utanırlar. Onu axı etiraf eləsələr, bütün dünya qarşısında rüsvay olarlar ki, seçki institutunu gerçəkdən də məhv eləyiblər. Baxın, həmin o 3-5%-lik iştirakı gizlətməkdən ötürü bütün bu saxtakarlıq mexanizmi qurulur. Və yer gəlmişəm, buradan çox vacib bir mesaj var. Deməli, hökumət seçki fəallığı nümayiş olunmağında maraqlıdır. Burada bizim o bəzi siyasi fəallar ki, deyirlər ki, biz seçki fəallığı yaratsaq, güya ki, çox adam seçkiyə getsə, nəticələri saxtalaşdıra bilməzlər, biz getməsək bizim yerimizə səs verəcəklər. Bu növbəti dəfə sübut olundu ki, əsassız arqumentlərdir. Gedənin də, getməyənin də istədikləri sayda bülletinlər salırlar qutulara, bir. İkincisi, mən artıq özüm oxudum ki, bugün o az sayılı müşahidəçilər də təsdiq ediblər ki, heç bülletinləri saymır adam. O bir neçə kamera qabağında nümunəvi saymaları qoyun qırağa siz. Söhbət burada 5 minə qədər məntəqədən gedir. Və orada heç bülletinləri saymır, ona ehtiyac duymur. Götürür, istədiyi saxta protokolu, rəqəmləri yazır, çıxır, gedir. Beləliklə, məlum oldu ki, seçki aktivliyi yaratmaq əslində elə karuselə köməkdir də, sadəcə olaraq. Hökumət nədən ehtiyatlanır? Nisbətən biraz utanır, biraz ehtiyatlanır. Dünya və xalq fərqində olmasın ki, seçki institutu tamamilə iflasa uğrayıb, onu gizlətmək istəyir. Seçki məhv olub, ölüb, onu xalqdan gizlətmək istəyir. Və dünyadan gizlətmək istəyir ki, mən seçki institutunu öldürmüşəm. Bax, bütün bu günləri qurulmuş bu dəstgaha hamısı ona yönəlmişdi ki, o seçki passivliyi gizlədilsin. Ona görə də hesab edirəm ki, buradan lazım olan nəticəni hər kəs özü üçün çıxarmalıdır ki, əgər bizim o prosesə nəzarət eləmək imkanımız yoxdursa, onlar bu prosesin istənilən mərhələsində istənilən qərarı verə bilirlərsə, o halda o süni aktivlik görüntüsü yaratmaq heç də Azərbaycanı azad seçkiyə yaxınlaşdırmır. Bilirsiniz, istənilən xəstəlik o zaman müalicə olunur ki, ona düzgün diaqnoz qoyulsun. Əli bəy, var, Mario. Efir var, efir var, Əli bəy. Efir var. Aha. Deməli, demək, belə bir vəziyyət yaranıb ki, indi istədiklərini eləyə bilirlər və istədiklərini eləyə bilirlərsə, adamlar, istədiklərini eləyə bilirlərsə, biz ona mani ola bilmiriksə, biz deməli diaqnozu gizlədirik. İstənilən xəstəliyi sağaltmaqdan ötürü ona birinci düzgün diaqnoz qoyulmalıdır. O düzgün diaqnoz nə olmalıdır? Biz bilməliyik ki, bugün seçki institutu tam olaraq rejimin ovcunun içindədir. İstədiyi mərhələdə istədiyi qərarı verə bilir. Xalq bu prosesdən tam olaraq uzaqlaşdırılıb, təcrid olunub və bu vəziyyətdə o prosesdə iştirak edib etməmək heç nəyi dəyişmir. Deməli, nə etmək lazımdır? O sistemi dəyişmək lazımdır. O sistemin bir vinti olmaq uğrunda mübarizə yox, o sistemin özünü dəyişmək lazımdır. Və bugünkü seçkilərdən bizim hamımızın çıxarmalı olduğumuz əsas nəticə budur.
Təşəkkür edirəm Səhər Əli bəy və eyni zamanda mən sizin bu günlər Facebook səhifənizdə paylaşdığınız bir paylaşımla bağlı sual vermək istəyirəm. İki rayonda icra hakimiyyətinin həbs ol, icra hakimiyyəti başçısının həbs olması, bunun arxasında nə baş verir, sizcə əslində nə baş verməkdədir deyə siz öz izləyicilərinizə müraciət etdiniz və onların versiyalarını öyrənməyə çalışdınız. Gəldiyiniz qənaətdən ibarətdir və adamların düşündükləri sizin qənaətinizdən nə ilə fərqlənir? Çox sağ olun Sevinç xanım. Mən hətta düşünürəm ki, ayrıca bir paylaşım edeyim. Orada ən çox dəstəklənən, ən çox təkrarlanan izahları. Xalqımız maşallah siyasi situasiyanı çox gözəl analiz edir. Təsəvvür edin ki, minlərlə adam şərh yazıb həmin statusun altında. Müzakirələrə minlərlə adam qatılıb. O adamların arasında demək olar ki, yoxdur elələri ki, desin ki, islahat gedir də, korrupsiya ilə mübarizə gedir də. Adamlar vəziyyəti başa düşürlər ki, bunun hamısı ən müxtəlif, ən çox təkrar olunan versiyalardan ibarətdir. Məsələn, yazırlar ki, diqqəti Maltadan yayındırmaq istəyirlər. Malta əvəzinə Axstafa, Malta əvəzinə Yevlaq. Bunu məsələn ən çox yazırlar adamlar. Yazırlar ki, birinci dəfə deyil ki, biz vaxtaşır görmüşük ki, bu şəkildə bir neçə nəfər korrupsiyoner həbs olunsun ki, rejim yeni nəfəs qazansın. Ən çox təkrar olunan versiyalardır, xalqın içindən gələn versiyalardır. Yazırlar ki, klanlar arası hesablaşmadır. Vurulmuş hansısa məmurla yaxın adamları bu şəkildə qorxuzurlar. Yazırlar ki, qarşıdan bələdiyyə və parlament seçkiləri gəlir. Hər ehtimala qarşı bu icra hakimiyyətlərini farağat komandasında qoymaq üçün düşünülmüş üsuldur ki, həmin deməli icra hakimiyyətləri birdən çaşarlar, birdən hansısa öz fəaliyyət edirlər, hamısı fövqəladə vəziyyətlə hazır olsunlar. İnsanlarımız o qədər ayırdılar ki, Sevinç xanım, həddindən artıq çox ciddi şəkildə bu prosesə obyektiv yanaşırlar və artıq mən gördüm ki, xalqı aldatmaq mümkün deyil. Xalq başa düşür ki, bu korrupsiya piramidasının üzərində bu rejim qurulur. Necə ola bilər ki, hansısa rayonda mərkəzi hakimiyyətin razılığı olmadan güya hansısa rüşvət həyata keçirilir? Axı biz illərlə bunun mübarizəsini aparırıq da. Bunu kim bilmir ki, biz bu efirlərdən dönə-dönə danışmamışıqmı ki, rayonlarda abadlıq, təmir adı altında yerli büdcələrə ayrılan pullar heç ora gedib demək olar ki, işə yatızdırılmır. Onlar birbaşa büdcədən götürülüb yerli icra hakimiyyətinə oradan da yuxarıya ötürülür. Həmin yerdəki abadlıq və təmir işlərini də əsas etibarilə görür ki, yerli sahibkarlar onlara gördürürlər bu işləri. Biz bu barədə nə qədər danışmışıq? Biz nə qədər danışmışıq ki, yerli icra nümayəndələrindən, məktəblərdən, xəstəxanalardan başlayaraq bütün idarə və təşkilatlar aşağıdan yuxarı ötürə-ötürə rüşvət toplayırlar. Siz orada gördünüz, o kadrlar çox maraqlı idi. Axstafa rayon icra hakimiyyətinin başçısının müavini çox səliqəli şəkildə bir-bir deməli gətirib o rüşvətləri təqdim edir. Demək olar ki, o rüşvət mexanizminin əhatə eləmədiyi adam yoxdur rayonda. Və bu bütün rayonlara aiddir. Kim durub iddia edə bilər ki, filan rayonda bu rüşvət mexanizmi belə işləmir? Və necə İlham Əliyev iddia edə bilər ki, əgər bütün bu 70-dən artıq rayonun hamısında bu rüşvət mexanizmi saat kimi işləyirsə, onun bundan xəbəri yoxdur. Necə ola bilər bu? Bəs bu qədər bu korrupsiyonerlər o vəzifələrə kim təyin edib? Necə ola bilər axı ki, bu qədər korrupsiyoner bütün icra hakimiyyətlərində, nazirliklərdə yuva salıb, vəzifələr pulla satılır, vəzifələrin təyin olunmaq üçün həmin o böyük miqdarda rüşvəti verən adamlar özləri də sonra pul topluyurlar, həm özlərinə götürürlər, həm yuxarı ötürürlər və sonra da 3 ildən, 5 ildən 1-2-3 nəfər həbs olunmaqla Azərbaycan xalqı inanacaq ki, korrupsiya ilə mübarizə gedir. Eləmi? Yox, Azərbaycan xalqı bu filmi bir dəfə görüb. Yox, bir dəfə yox, dəfələrlə görüb. Mən hələ ən populyarlarını yada salmaq istəyirəm. 2003-cü il İlham Əliyev hakimiyyətə gəlir, saxta seçkilərin nəticəsində. Artıq 2005-ci ildə Əli İnsanov, Fərhad Əliyev başda olmaqla neçə nəfər adam tutulur və böyük bir kampaniya aparılır. Nəticə nə oldu? Səhiyyə naziri dəyişdi, iqtisadiyyat naziri dəyişdi. Həmin nazirliklərdə dəyişikliyi baş verdimi? Ondan sonraki vaxtlarda MTN işi, generallar həbs olunur, ay milyardlar da adamlar həbs olundular. O milyardlar büdcəyə gəldimi? Və ondan sonra həmin hadisələr başqa bir nazirliyin simasında təzədən bərpa olunmadı mı? Ölkə çoxmu dəyişdi ondan sonra? Rabitə nazirliyində rabitə işi,
70 neçə milyon elə bir adam mənimsəmişdi. Məhkəmə qərarında yazılıb bu. Yəqin ki, çox olub, hələ 70 neçə milyon qalıb məhkəmə qərarında. Nə oldu? Həmin adam çöldədir, vəzifəsi də var artıq. 3 il həbsdə qaldı və sonra artıq azadlığa suda çıxıb vəzifə də alıb. 70 neçə milyonu mənimsəmiş adam. Biz bu qədər, nə qədər görmüşük bunların hamısını biz? Necə olur ki, nazirlərin həbs olunmağı, generalların həbs olunmağı, icra başçılarının həbs olunmağı bu sistemi dəyişmir. Necə dəyişsin axı? Bu sistem aşağıdan yuxarı piramida kimidir. Maltada tutulan Pilatus bankdakı pullarla icra başçısının pulları deyil ki. Kimi aldatmaq olar ki, ölkədə rüşvət icra hakimiyyətləri, rayon icra hakimiyyətləri səviyyəsindədir. Mümkün deyil artıq xalqı aldatmaq bununla. Hamı başa düşür ki, bu mərkəzləşmiş işdir. Söhbət burada 100 milyardlardan gedir. Həmin o ölkədən çıxarılmış 48 milyardı da hansısa bir rayon icra başçısı çıxarmayıb ki. Azərbaycan landramatı üzrə Londondakı 4 şirkətə köçürülmüş həmin o 3,9 milyard dollar da hansısa bir rayon icra hakimiyyətinin işi deyil ki. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqının növbəti dəfə aldatmaq cəhdi yerə də alınmadı. Azərbaycan xalqı başa düşür ki, korrupsiya ilə mübarizədən söhbət getmir. Korrupsiya ilə mübarizə görüntüsü yaradıb, xalqı aldadıb, ailə hakimiyyətinə əlavə vaxt qazandırmaqdan söhbət gedir. Əlbəttə, sizin izləyicilərinizin versiyalarının biri də məhz Maltada Azərbaycan korrupsiyasının izinə düşülməsidir. Siz doğrudan da bu icra başçılarının həbsi ilə Malta araşdırması arasında bir əlaqə görürsünüzmü? Mümkündür. Mən də onu mümkün hesab edirəm. Bilirsiniz, nədən gedir söhbət? İndi bütün dünya gəlir Azərbaycanın üzərinə. Bütün dünya gəlir Azərbaycanın üzərinə və tam da əsaslı şəkildə gəlirlər. Yəni, bilirsiniz ki, artıq hətta nəinki korrupsiya ilə bağlı, hətta oradakı Dəfnə Kaliziyanın, jurnalistin ölümü ilə bağlı Azərbaycan izindən söhbət gedir. Deməli, artıq Sokarın rəhbər şəxslərinin adı çəkilir bu işlə əlaqədar olaraq. Və Sokarın, Pilatus Bankın təsisi olan Azərbaycanlı vəzifəli şəxslərin adları bütün dünya mediasının diqqətindədir. Mən öz Facebook səhifəsində bu barədə paylaşımlar eləmişəm mən. Və o həmin o paylaşımlarda da göstərmişəm ki, artıq Azərbaycan bu skandalda da öz mənfi yerini tutub. Çox təəssüf, bizi utandıra-utandıra gedirlər. Dünyaca negativ mənada məşhur eləyə-eləyə gedirlər. Sokar burada elədikləri bəs eləmir, gedir Shell-dən aldığı sıxılmış qazı 30-40% baha qiymətə Maltaya satır və bu vasitəsilə Maltadan da əlavə pullar qazanırlar və o pullardan bir hissəsi də Maltadakı korrupsiyonerlərə verilir. Və bu işi də həmin araşdırmaçı jurnalist açır və indi Sokarın özünün baş dərdi olacaq. Mən sizə əmin edirəm ki, ən azı Maltadakı cinayətlər Sokara gəlib çıxacaq. Çox təəssüf. Görün, Sokarın reklamı ilə bağlı Azərbaycan nə qədər pullar xərcləmişdi. Mən hazırlaşıram o barədə bir ayrıca yazı yazmağa. Sokarın reklamı üçün 100 milyonlarla pul xərclənir. Çox mənasız işidir. Güya Sokar reklam olunmasa neftimizi almayacaqlar. Amma Sokarın reklamı üçün bu qədər pul xərclənmişdi və axırda nə oldu? Sokarın adını gətirib çıxartdılar Maltadakı cinayətə. Ən azı Sokara gəlib çıxıblar. Artıq prezidentin dövlət başçısının qızlarının oradan köçürmələrini dünya mediası yazır. 3 köçürmədə 15 milyon avrodan söhbət gedir. Hamı 15 milyon avronun mənbələri. Neçə müddətdir yığışırlar burada. Mənim 4-5 il bundan qabaq təhsilini başa vurmuş övladımı necə oxutmağımın hesabatını aparırlar mənimlə utanmadan. Haradan tapır o adamlar o oyda pulları? Bunun hamısının izahatı verilməlidir. Həmin o Pilatus Bank demək olar ki, ancaq hakim çevrələrə, oliqarxlara xidmət göstərib. Cəmi 127 müştərisi olub. 300 milyon avro aktiv olan bankın 127 müştərisi olub. Belə hal yoxdur ümumiyyətlə. Bilirsiniz ki, bank bağlanıb, lisensiyası ləğv olunub. Həmin bankla bağlı mütləq araşdırmalar gedəcək. Sokarın Maltadakı şəriki hal-hazırda həbsdədir. O boyda Maltada adam tapmayıblar şərik olmağa. Ən məşhur dələduzla gedib orada şəriklik qurublar. Necə baş verir axı bu? Deməli, Kanada'da Bombardiya şirkətindən gedirlər, tapırlar, onun içindən bir nəfər dələduz korrupsiyoner tapırlar, gedib ondan iş birliyi qururlar. Danimarkada Danske Bank'ın Estonya filialında bir nəfər tapırlar, hansısa bir dələduz, onu tapırlar, ondan iş birliyi qururlar.
Maltada gedib uzaq o Aralıq dənizi adasında axtarıb tapırlar gündüz günorta çağı. Əllərində çıraq axtarıb tapırlar o korrupsiyoneri və Maltanın bir nömrəli korrupsiyoneri ilə 450 milyon avroluq iş görürlər. Bunun əlbəttə bir məsuliyyəti olmalıdır və Azərbaycan hakimiyyəti narahatdır. Bəli, hələlik dünya gəlib çatmayıb o həddə ki, doğrudan da hüquqa hörmət eləsin və Azərbaycan hakimiyyətindən də siyasi reallıqları nəzərə almadan sərt bir şəkildə məsuliyyət tələb eləsin. Amma bugün bu belə deyil. Sabah da bunun belə olmayacağına heç kim təminat vermir. Ona görə də Azərbaycan hakimiyyəti narahatdır. Azərbaycan hakimiyyəti xalqdan da narahatdır. Bəli, bugün susdura biliblər. Bugün hələ gücləri çatır xalqı məcbur eləməyə ki, taleyi ilə barışsın. Bugün hələ seçkiləri saxlalaşdıra bilirlər. Amma kim deyir ki, sabah da bunu bacaracaqlar? Kim təminat verə bilər ki, yüz minlərlə insan öz haqqını günün birində tələb etməyəcək? Ona görə də narahatdırlar, ona görə də istəmirlər ki, mövzu geniş müzakirə olsun. Siz fikir verin. Hörmətli tamaşaçılara da müraciət edirəm, onlara da müraciət edirəm, baxsınlar. Ölkənin nə qədər müxalifətçisi, nə qədər müstəqil ictimai xadimi, blogeri, insan hüquqları müdafiəçisi, yazarı Maltadakı cinayətlərdən danışa bildi. Hamını məcbur ediblər özünə senzuriya. İnsanları represiya ilə qorxudurlar. Hamını susmağa məcbur edirlər. Sustururlar. İstəmirlər ki, danışılsın bu barədə. İstəmirlər ki, xalq məlumatlı olsun. Siz bugün proqrama nə qədər gecikdiniz, başlaya bilmirdiniz. Növbəti kiber hücum vardı sizin proqramınıza. Hələ bilmirik ki, nə ilə qutaracaq, nə zaman proqramı yarımçıq qoya biləcəklər. Nəyə görədir bu? İstəmirlər bu həqiqətlər xalqa çatdırılsın. Ona görə də əziz həmvətənlər, siz bu həqiqətləri hansılar ki, çox əziyyət bahasına ifadə olunur, tirajlanır. O həqiqətlərin tirajlanmasına kömək eləyin. Xalqımız bilməlidir bu baş verənlərin hamısını. Xalqımız balaca korrupsiyonerlərin cəzalandırılmasından əlbəttə sevinir, məmnundur. Mən də yazmışdım. Motivi nə olur olsun, istənilən cinayətkar, korrupsiyoner, rüşvətxor həbs olunmalıdır. Orada söhbət yoxdur, orada başqa bir fikir yoxdur. Amma bundan uzağa gedən nəticə çıxarılmamalıdır. Unudulmamalıdır ki, kiçik rüşvətxor ona görə qurban verilir ki, böyük rüşvətxor daha uzun müddət hakimiyyətdə qalsın. Unudulmamalıdır ki, vaxtaşırı rejim ona görə sıralarından qurbanlar verir ki, öz hakimiyyətini daha uzun müddət davam etdirsin. Ona görə də xalqımız ayıq olmalıdır, məlumatlı olmalıdır. Bu baş verənlərə adekvat münasibət göstərməyi bacarmalıdır. Təşəkkür edirəm sizə. Əli bəy, mən sizə izləyicilərimizə müraciət etmək istəyirəm. Bu yayımı bəyənin və paylaşın harada izləməyinizdən asılı olmaraq. Yeri gəlmişkən Osman Qızı kanalında Community İcma bölməsində ilin adamı kim olmalıdır səs verməsi gedir və 10 mindən artıq adam iştirak edib. Siz də verilişi izləyə-izləyə Community bölməsinə girib YouTube-da Osman Qızı kanalında öz seçiminizi edə bilərsiniz. Biz burada Əli bəy 15 milyon prezidentin qızlarının pulunu danışdıq. Maltadakı bu ciddi korrupsiyadan 140 milyard BP-nin verdiyi məlumata görə yalnız bu yataqlardakı neft gəlirlər, neft və qaz gəlirlərinin Azərbaycana neft fonduna köçürüldüyünü təsdiqləyib. Amma bütün bu korrupsiya ilə, böyük korrupsiya ilə mübarizə aparılmadığı bir fonda hər halda bir prezident İlham Əliyev bugün bir sərəncam imzalayıb. Yeni il qabağı bayram ərəfəsində ehtiyacı olan yoxsul ailələrə 100 manat bir dəfəlik yardım. Sizin buna münasibətiniz? Çox sağ olun Sevinç xanım. Mütləq və böyük məmnuniyyətlə cavab verəcəm sualınıza, amma ondan əvvəl mən də sizin YouTube kanalınızda keçirilən o sorğuya münasibət bildirmək istəyirəm. Əvvəla sizə də təşəkkür edirəm ki, bu ilin adamı ilə bağlı sorğuda orada deməli mənim də adım çəkilir. Minlərlə YouTube tamaşaçıları mənə etimad göstəriblər. Hamısına təşəkkür edirəm mən. Amma orada bizim dostumuz və hal-hazırda həyatı uğrunda inanılmaz bir mücadilə içində olan Oktay bəyin də adı var. Və mən hamını çağırıram ki, məhz bu ilin adamı kimi biz Oktay bəyi seçək. Əlbəttə, Oktay bəyin indi ondan xəbəri yoxdur və bizim
ona hansı etimadı göstərməyimizi o hiss etmir hal-hazırda. Amma bu bizim tərəfimizdən bu gün həyatı ilə sınağa çəkilən dostumuza verilən bir mənəvi bir dəstək olar. Hamılıqla mən sizi bu mənəvi dəstəyə dəvət edirəm. Minlərlə insan qoy Oktay bəy məhz bu ilin adamı elan etsin. Həm də Heydər Əliyev fondu da üzərində əlavə məsuliyyət hiss eləsin. Onsuz onların məsuliyyəti biraz artdı. Məmnuniyyətlə deyə bilərəm ki, keçirilən xeyriyyə marafonu nəticəsində kiçik bir olsa da 10 günlük müalicə rezervi yaradılıb Oktay bəyin. Yəni nə zamansa əgər birdən fond müalicəni davam elətdirməkdən imtina eləsə, artıq ailənin həmin o xeyriyyə marafonundan toplanmış pul ilə 10 gün müalicəni davam elətdirmək imkanı olacaq ki, biz yenidən xalqa müraciət edək. Bu da əlavə məncə bir argument olmalıdır ki, həmin fond müalicəni axıra qədər davam etdirsin. Üstəlik, şükürlər olsun Allaha ki, Oktay bəyin çox xırda da olsa səhhətində müsbət irəliləyişlər var. Bu şəraitdə o mütləq müalicəsi davam etməlidir və onun bu ilin adamı elan olunması da məsuliyyəti biraz da artırar hər birimizin üzərində və üç növbədə fondun üzərində ki, onun müalicəsi kəsilməməlidir. O maksimum diqqətlə nəhatə olunmalıdır. Və biz millətcə səfərbər olmalıyıq bu fədakar dostumuzun xilas olmasından ötürü. Bunu bildirməyi özümə borc bildim. Sizin sualınıza keçirəm, hörmətli Sevinç xanım. Həqiqətən də yaxşı ki, diqqətinizi cəlb edib. Deməli, İlham Əliyev öz aləmində humanist jest edib. İki bayram ərəfəsində ehtiyacı olanlara 100 manatdan pul verilməsi ilə bağlı sərəncam imzalayıb. Yaxşı, bəs biz neçə illərdir onun mübarizəsini aparırıq ki, təkcə 2016-2018-ci illərdə 117 min ailə, 460 min nəfərdən artıq insan ünvanlı sosial yardımdan məhrum edilib. Bax, bilə-bilə ki, bu adamların 100 manata ehtiyacı var. Həmin o 117 min ailəni 160 manatlıq ünvanlı sosial yardımdan məhrum eləməyin adı nə idi, məntiqi nə idi, hansı insanlığa sığırdı bu? 2 il ərzində həmin o ünvanlı sosial yardımlardan kəsilən pullar 117 min ailədən, 460 min insandan kəsilən həmin o 160 manatlar sizin gecə aldığınız o təyyarənin pulunun yarısı eləmir. Amma 460 min nəfər insan 2 ildir ki, əlavə məşəqqət yaşadı. İndi adamları bu günə salandan sonra bilə-bilə ki, artıq 100 minlərlə ailə var Azərbaycanda ki, 100 manat da onun üçün böyük puldur. Təzədən ona bu qədər varidatı məhv ediləndən sonra 100 manat pul verib, indi siz humanist olursunuz bu şəkildə. Humanizm odur ki, insanların gerçək qayğısını çəkəsən. Ölkənin pulu var ikən, var pulu, o pul gedir korrupsiyaya, o pul gedir dövlət icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının xərclərinin artırılmasına, o pul gedir saxta təmir abadlıq işlərinə, fasad düzəltmə işlərinə. Təkcə bir ildə 19-cu ilin büdcəsində həmin o sərmayə güya büdcəsi 6,3 milyard idi. Amma siz iddia elədiniz ki, uşaq pulu verməyə pulunuz yoxdur. Təkcə bir ildə gələn il hüquq mühafizə orqanlarına və icra hakimiyyətinin saxlanmasına xərclər 1 milyard manat artırılacaq. Amma siz iddia elədiniz ki, uşaq pulu vermək imkanı yoxdur. Həmin o ünvanlı sosial yardımları vermək imkanı yoxdur dövlətin. Humanizm o olardı. Uşaqlarımıza uşaq pulu verilməliydi. Ünvanlı sosial yardımlar kəsilməməliydi. O insanlar o günə salınmamalıydı. İnsanların pensiyasına əl uzadılmamalıydı. İnsanların pensiyasını əlindən al, uşaq pulu vermə, ünvanlı sosial yardımdan məhrum elə və sonra da ilin sonunda 10 minlərlə insana 100 manatdan pul verib fikirləşkinə ki, artıq bu xalq yığışıb minnətdar olmalıdır ki, ay siz necə də humanistsiniz, olmaz belə. Xalq bu şəkildə aldatmaq olmaz. Ən azı bizim borcumuz, təkcə müxalifətçilərin yox, hər bir vicdanlı Azərbaycanın borcudur ki, xalqın gözünü açsın və onun belə asanlıqla primitiv şəkildə aldadılmasına imkan verməsin.
Təşəkkür edirəm sizə Əli bəy. Mən sizə telefonumuzu açıram. Bu isə o deməkdir ki, izləyicilərimiz bizə zəng etməyə başlaya bilərlər. Və sizə son sualımı vermək istəyirəm Əli bəy. Artıq 9 fevral seçkilərdə 50 gündən də az vaxt qalır. Səhv etmirəmsə 47-48 gün və bu baxımdan sizcə ATƏT-in müşahidə missiyası, ATƏT-in Varşava bürosu hələ də bizə qərarını açıqlamayıb, onun müşahidə missiyası nədən ibarət olacaq, nə qədər adam yerləşdiriləcək. Bugün isə biz yerli müşahidəçilərin üzləşdiyi təcrübəni də öyrəndik, onlara göstərilən təpki, onlar üzərində olan təzyiqlər. Sizin bu barədə bir qərarınız varmı bu seçkilərdə? Heç olmazsa müşahidəçilərə yardım baxımından, adamların seçkilərə çağırılması baxımından sizin rolunuz, çağırışınız nədən ibarət olacaq? Əvvəla, deməli, bugünkü seçkilərdə də hətta ayrı-ayrı xalq cəbhəsi üzvləri vardı ki, müstəqil müşahidəçi kimi gedib seçki prosesini izləyirdilər və sosial şəbəkələrdən də xalqı məlumatlandırırdılar. Ona görə mən istisna eləmirəm ki, parlament seçkilərində də xalq cəbhəsinin fəal üzvləri müstəqil müşahidəçi funksiyasını yerinə yetirə bilərlər. O cümlədən bilirəm ki, bəzi ictimai təşkilatlar da hazırlaşırlar ki, parlament seçkilərində ictimai müşahidəçiliyi həyata keçirsinlər. Yəni demək istəyirəm ki, saxtakarlığın şahidləri olacaq. Narahat olmayın, saxtakarlıq halları qeydə alınacaq, onların hamısı sənədləşdiriləcək, onların şahidləri olacaq, çoxsaylı videolar, fotofaktlar toplanılacaq və bizim fəallarımız da öz tövbəsini bu işə verəcəklər. Amma biz rəsmən bu seçkiləri baykot edirik, ona görə də minlərlə insanı partiya adından səfərbər edib müşahidəçiliyə göndərməyəcəyik. Bu proses vətəndaşlarımızın öz öhdəsinə qalmış olacaq. Biz hesab edirik ki, 9 fevral seçkiləri biraz başqa miqyasda, biraz başqa görüntüdə bugün keçirilən seçkilərin təkrarı olacaq. Yenə də ölkə boyu inzibati resursdan istifadə etməklə insanlar seçkiyə gətiriləcəklər. Ən əsası xalqın seçkiyə münasibəti dəyişməyib. Bilirsiniz, bir sıra baxıram, mən xəbər tuturam, ictimai fəallar belə kampaniya aparırlar ki, ay seçki əldən gedir, xalq seçkiyə inanmır, müxalifət də çalışıb seçkiyə xalqı inandırmalıdır. Necə inandıraq biz? Seçki saxtadır. Biz yalan danışaq. Biz deyək ki, doğrudan da nəticə olacaq bu seçkilərə. Axı biz dönə-dönə iştirak etmişik və bilirik ki, seçki komissiyaları tam olaraq saxtakarlardan ibarətdirsə, onlar əmr yerinə yetirirsə, seçkilərin nəticələri əvvəlcədən planlaşdırılırsa, hətta rəqəmlər və faizlər müəyyənləşdirilirsə, biz bunu xalqdan gizlədəkmi? Xalqımız da bunun hamısına şahiddir, xalqımız bunun hamısını bilir və ona görə də seçkiyə inanmır. Mən xüsusi olaraq vurgulamaq istəyirəm. Heç bir təbliğat lazım deyil. Bax, sizə müraciət edirəm, əziz həmvətənlər. İndi xeyli sayda adam bizə canlı baxır, sonra da baxacaqlar. Bir anlıq düşünün ki, hakimiyyət seçki komissiyalarının tərkimi dəyişməyə razılaşır. Müxalifətlə də məsləhətləşərək, müxalifət təmsilçilərinin iştirakı ilə, müstəqil insanların iştirakı ilə, sizin də etimad göstərdiyiniz insanlar seçki komissiyalarında təmsil olunmaqla yeni seçki komissiyaları formalaşdırılır. Hələ mən başqa dəyişikliklər demirəm. Millət seçkiyə axışmaz mı? Millətimiz seçkiyə təşnədir. Millətimiz seçki istəyir. Biz hamımız seçki istəyirik. İnsanlar seçkiyə ona görə gəlmir ki, seçki yoxdur. Seçki olsa, onu heç kim baykot eləməz. Seçkidən başqa bir yol yoxdur ki, onsuz da hakimiyyətə gəlməkdən ötürü. Hər halda bizlər üçün yoxdur bu yol. Ona görə də biz əsl səbəbdən yan keçməli deyilik. 9 fevraldakı parlament seçkiləri daha bir illüziyanın dağılması olacaq. Bilirsiniz, əlbəttə ki, 9 fevralla bağlı fərqli gözləntiləri olanlar var və onların hamısının motivləri eyni deyil. Açıq deyək bunu. Məsələn, bəzi təcrübəli ictimai siyasi təşkilatlar, siyasətçilər var ki, onlar ümid edirlər ki, hökumət bu imic dəyişikliyi üçün bəlkə bir müxalifət üçün də 4-5 yer ayırıb, mən də gedim lotareya alım, bəlkə elə həmin o 4-5 yerin biri mənə düşdü. Bu deməli, millətin taleyini düşünmək yox, həmin o 4-5 yerdən birini əldə eləmək cəhdidir. Amma bir çox gənclər var ki, onların ümumiyyətlə heç bir təcrübəsi yoxdur. Nə seçkidə iştirak təcrübəsi yoxdur, nə müşahidəçilik təcrübəsi yoxdur. O saxtakarlıq mexanizmi ilə şəxsən üz-üzə gəlməyiblər. Və onlar özləri deməli istəyirlər ki, o təcrübəni toplasınlar. Bizim təcrübə onlar üçün yetərli deyil. Onlar
9 fevral növbədən kənar parlament seçkilərində bir təcrübə qazanacaqlar və o təcrübə gerçəkdən də demokratiya istəyən qüvvələri Milli Şuraya daha da yaxınlaşdıracaq. Onlar başa düşəcəklər ki, Milli Şura haqlı imiş. Onlar başa düşəcəklər ki, qarşımızdakı seçki saxtakarlığı ayrı-ayrı insanların öz fəaliyyəti yox, sistemin sistemli fəaliyyətidir. Və sistemin bütövlükdə dəyişməsi üçün böyük bir xalq hərəkatı olmayınca həmin o seçkilərdə iştirak heç bir nəticə verməyəcək. Ona görə də mən 9 fevralda hər hansı böyük bir dəyişiklik olacağını gözləmirəm. Yaxşı halda 5-10 nəfər adamın təmsilçiliyinə imkan yarada bilərlər orada, müstəqil və ya müxalif mövqeyli insanın. Amma o da çox dar bir çərçivədə. Onlar da çox belə deyək ki, sərhədləri bəlli olan fəaliyyət göstərə biləcəklər. Orada imkan olmayacaq ki, gerçəkdən də müstəqil adamlar gedib İlham Əliyevi, Mehriban Əliyevanı tənqid edə bilsinlər. O imkanlar olmayacaq. Parlament tam olaraq hökumətin kontrolunda olacaq. O adamlar ki, gedib hökuməti gerçəkdən də orada tənqid edə bilərlər, onlardan məsuliyyət və hesabat tələb edə bilərlər. Məsələn, onlardan gəlir bəyannamələrini tələb edə bilərlər. Belə adamlara yer olmayacaq parlamentdə. Amma 5-10 nəfərin təmsilçiliyinə şərait yaradırlar. Amma o nə verəcək ki bizə? O heç nə verməyəcək Azərbaycan cəmiyyətinə. Və əks proses başlayacaq. Mən gözləyirəm ki, bu növbəti seçki saxtakarlığı bir sıra Azərbaycan cəmiyyətində son illərdə, xüsusilə də bu sosial şəbəkələr vasitəsilə fəallaşmış insanlara təqdim olunmuş bir sıra yalanları ifşa edəcək. Razılaşdırılmış miting keçirirdik, dərhal kimsə çıxırdı ki, yox, nə miting? Ancaq seçkiyə hazırlaşmaq lazımdır. Razılaşdırılmamış keçirdirdik, yenə də həmin qaydada. Nə miting? Seçkiyə hazırlaşmaq lazımdır. Yaxşı, 40 gün qaldı. O seçki olacaq. Baxaq görə Azərbaycanın problemləri həll olacaq. Doğrudan mı həll olacaq Azərbaycanın problemləri? Və əgər həll olunmayacaqsa, ondan sonra xalqı bu gerçək mübarizədən nə deyib yayındıracaqlar, əlini fuyudacaqlar. Ondan sonra hansı bəhanə tapılacaq? Yaxşı, ondan sonra artıq deməli, dövlət başçısı da yeni seçilib. İndi 7 ildir müddəti, 2 il keçir, hələ 5 il qalır dövlət. Parlament yeni seçilir. Daha üfüqdə bir seçimdə görsən bir, öz başına qalsa, xalq tələb eləməsə. Və bu seçkilərdən laf belə ayda birini keçir. Bax, bugün keçirilən seçkilərdən tutaq ki, hər el keçirilsin. Onun vasitəsilə nəyi dəyişmək olar? Ona görə də hesab edirəm ki, 9 fevral parlament seçkiləri kütləvi saxtakarlıq şəraitində keçirilir. Və Azərbaycan xalqı həmin seçkilərdən sonra daha da bir mənalı şəkildə özü üçün nəticə çıxardacaq ki, kütləvi dinc mübarizənin alternativi yoxdur. Əli bəy, axşamınız xeyir. Bağışlayın, özür istəyirik. Axşamınız xeyir. Siz hakimiyyət, prezident. Bizdə nə hakimiyyət var, qardaşım, nə prezidentimiz var. Əgər hakimiyyətimiz, prezidentimiz olsaydı, mən Azərbaycan Texnologiya İnstitutu varmışam, Əsrət Vadiyyət Fakültəsində 90-cı ildə. 1600 manada gəlib Moskvada taksavatlıq edirəm. Mən prezidentim, hakimiyyətim vasitəsilə, mən niyə gəlib taksavatlıq edirəm? Ona görə xahiş edirəm, heç vaxt deməyin Azərbaycan prezidenti, Azərbaycan hakimiyyəti, bu mənim fikrimdir, mən öz fikrimi çatdırıram. Qaldı seçkilərə, Azərbaycanda hər hansı bir rayona gedin, seçkilərdə də bələdiyə yararlanan həmin bələdiyənin rəisləri də seçilir. Yəni bunu xalq da bilir, millət də bilir. Qardaşım, bizə hakimiyyət lazımdır, bizə prezident lazımdır. İrəli çıxın, bir gün yox, 5 gün, 10 gün, mən sizi başa düşürəm. Siz istəmirsiniz ki, kiminsə uşaqları tutulsun, döyülsün, siz bunlardan çəkinirsiniz. Amma, valla 5-10 nəfər döyülməklə 5 gün, 10 gün, heç bir şey olmayacaq, tutulmaqla heç bir şey olmayacaq. Ona görə də irəli çıxıb, qardaş, gəlin prezident, bizə yerə durun, biz də yazıq. Oldu, təşəkkür edirəm, təşəkkür edirəm qardaş, çox sağ olun. Siz Rusiyada zəng edirsiniz, bəli, minnətdara gəlin baş. Sağ olun. Əvvəla mən də sizinlə həmfikirəm. Azərbaycanda hakimiyyəti indi ələ keçirilmiş şəxs xalq tərəfindən seçilməyib. Aydın məsələdir bu və xalqın hakimiyyəti yoxdur Azərbaycanda. Mübarizə ilə bağlı sizinlə tam həmfikirəm və biz mütləq mübarizəmizi aparmalıyıq. Bunu da açıq sizə deyim. Sosial şəbəkələrin istifadəçiləri yaxşı bilirlər, yəqin. Dünən Xalq Cəbhəsinin Gənclər Komitəsindən deməli, daha bir gəncimiz Kənan Əzizli həbs olundu inzibati qaydada və bu Azərbaycan Xalq Cəbhəsi Partiyasından
2019-cu ildə həbs olunmuş 99-cu partiya funksioneridir. İndi zarafatlı cəbhəçilər deyirlər ki, 100-cü həbsə hansısa bir priz olmalıdır. Təsəvvür edin, bir ilin ərzində 99 nəfər həbs olunub, əlavə 2 nəfər cinayət işi alıb, 8 nəfər köhnədən siyasi məhbus partiya rəhbərliyi də daxil olmaqla qalır. Cəbhəçilər bu mübarizədə çox böyük fədakarlıqlar edirlər. Eyni zamanda xalqımızın içindən 10 minlərlə insan, məsələn, 19 oktyabr mitingində bizimlə bərabər oldu, çiğin-çiğin oldu, ən azı minlərlə fəal insan gerçəkdən də çəkinmədi heç nədən, çıxdı meydanlara, həbs olundu, 500-dən artıq insan həbs olundu, onları müxtəlif polis idarələrini apardılar, şəhərdən kənara apardılar. Amma etiraf edək ki, hamı olmadı. Yəni burada xalq cəbhəsinin, Milli Şuranın rəhbərliyinin, rəhbər funksionerlərinin həbsdən qorxmasından söhbət getmir. Gördüyünüz kimi rəqəmlər göstərir ki, belə bir şey hal yoxdur və xalq cəbhəsinin, Milli Şuranın rəhbərliyi istənilən təhlükənin üzərinə gedə bilir. Amma minlərlə insanın fədakarlığı yetərli deyil. Əziz həmvətən, sizin müraciətiniz əsasında mən də bütün tamaşaçılara müraciət edirəm. Bəli, minlərlə, hətta 10 min, 20 min insanın fədakarlığı yetərli deyil, çox olmalıyı. Necə edək ki, çox olaq? Siz hesab edirsiniz ki, hələ də elə hesab edənlər var ki, bir neçə min adam son nəfəsinə qədər hər gün mübarizə aparıb, hamılıqla həbsxanalara getməklə millət xilas olacaq. Xeyr, bir neçə min adamın fədakarlığı bütün bir milləti xilas edə bilməz. 100 minlər olmalıyı. Dinc mübarizə o zaman effekt verir ki, 100 minlər meydanlarda olsun. Ona görə də sizin də sualınıza görə təşəkkür edirəm. Çünki növbəti dəfə bir fürsət yaratdı ki, xalqımızın yadına salım ki, azad olmamızın yolu 100 minlərlə insanın dinc mübarizəyə hamılıqla qoşulmasından keçir. Buyurun, eşidirik sizi. Salam, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Əli bəy də salamlayıram. Salam olsun. Deməli, mən... Eşidirsiniz? Bəli, bəli, eşidirik sizi, çox sağ olun, eşidirik sizi, buyurun. Mən bugünkü seçkilərə düzdür, qatılmamışdım, iştirak etməmişəm, amma ki, YouTube üzərindən hamısını baxdım, bütün saxtakılların hamısını gördüm. Əsas məsələ odur, hamısı bilirdi ki, səsli saxtakılları alacaq. Ən böyük faciə bilirsiniz nədir? Bu saxtakılları törədən məktəb müəllimləri, məktəb direktorlarıdır. Ən acılı yer, ən faciəli yer bu olur. Baxın, birinci sinif kitabından artıq Həyat Bilgisi adlı dərsliyi var. Həyat Bilgisi adlı kitab dərsliyi var və bu müəllim səhər gedib uşağa bugün bu saxtakarlığı eləyir. Səhər də gedib uşağa, yəni uşaq deyəndə mənim öz nəvələrimə deyirəm. Bəli. Siz yəqin ki, mənə tanıdınız, mən birinci gəlim, öz sizlə təmas saxlayıram. Siz zəng etmişdiniz, mən xatırlarım, Mərdəkanda deyəsən, yaşayırsınız. Bəli, bəli. Deməli, səhər də gedib həmin müəllimə uşağa həyat bilgisi öyrədəcək. Bugün bu saxtakarlığı eləyir, sabahsı günü mənim nəvəmə gedir həyat bilgisi öyrədəcək. Və uşaq birinci sinifdən başlayaraq uşaq saxtakarlığa alışdırırlar. Ən faciəli şey budur. Nə qədər gedəcək bu şeylər? Mən seçkiyə açığı 2003-cü ildən sonra qatılmıram. Çünki mən o seçkilərdə birinci kərəm qızım çatmışdı. Ses vermək hüququ almışdı. 2003-də mən dedim ki, gedir seçkiyə. Seçkiyə getdiydi, mən gördüm orada seçki siyasında mənim atamla anam rəhmətliklərinin adları var. Mənim adım yoxdur, kızımın adı yoxdur. Dedim ki, gedək bala. Dedim, niyə bir ses vermişsin? Dedim, babamla nənən sücə ses verib, sən narahat olma. Yəni, bu qədər. Yəni, bunları nə vaxta qədər bunlar belə gedəcəklər? Yəni, hər halda bunlarda bir mənəviyyat deyilən bir şey yoxdur ki, bunlar bir otursunlar, qabaqlarını qoysunlar. Yəni, o müəllimlər ki, hansı ki, bugün o saxtakarlıqları ev, onların evdə valideynləri, evlatları yoxdur. Minnətdarım sizə. Minnətdarım sizə, həmişəki kimi. Yəni, bunlar əsləyəcəmizdir. Çox sağ olun. Çox sağ olun. Əslində biz, Əli bəy, bax, bu cür bizim düşünən izləyicimiz az da deyil. Yəni, qeyrətli, namuslu, vətənpərvər, amma eyni zamanda, məsəl üçün, görür ki, atasının, anasının adı var həyatda olmayanların, çevrilib gedir, yəni mübarizə aparmağa da qalxmır. Belə vətəndaşlarımıza nə deyərdiniz? Belədir.
Təşəkkür edirəm suala görə. Hər şeyi görüb bilən, məlumatlı bir mövqeli vətəndaşımızdır. Amma hətta o da sizin dediyiniz kimi görəndə ki, rəhmətə getmiş valideynlərinin adı siyahıda var, sona qədər mübarizə aparmayıb. Bəli, hamılıqla mübarizə aparmalıyıq və mən yeri gəlmişkən tərəddüd elədim açıqı ki, bir anlıq bu barədə sizə bir müraciət edeyim yoxsa yox, amma qərara gəldim ki, edeyim. Müxtəlif platformalardan indi mən baxdım, sualı dinləyə-dinləyə, Sevinç xanım. 8-9 min adam hal-hazırda bizə canlı baxır. Yəqin ki, 100 minlərlə ümumi baxış olacaq. Və ona görə də mən bizi dinləyən hər kəsə bu sualı vermək istəyirəm. Bax, tutaq ki, bu müəllimlər səhv elədilər. Tutaq ki, yox, elə səhv ediblər. Sizi bugünkü seçki saxtakarlığına dəvət ediblər. Onların bu hüququ yoxdur. Onlar səlahiyyətlərini aşıblar. Amma bu valideynlər niyə qayıdıb demirlər ki, hörmətli müəllim, bu sizin səlahiyyətiniz deyil axı. Mən müstəqil bir insanam. Seçkiyə gedəcəm, getməyəcəm. Kimə səs verəcəm? Mən övladıma yaxşı nümunə olmaq istəyirəm. Siz mənim övladıma necə yaxşı tərbiyə verə bilərsiniz, əgər mənim özümü saxtakarlığa cəlb edirsiniz? Niyə bunu bizim valideynlərimiz deyə bilmir? Yaxşı, müəllimi indi biz birbaşa məsuliyyətin hamısını onların üzərinə atmayaq. Tutaq ki, indi o direktordan asılıdır. Direktor ona tapşırıb, o da çağırdı valideynə dedi. Yaxşı, bu valideynin asılığı nədən ibarətdir axı? Nə böyük asılıqdır bu? Niyə görə yüz minlərlə valideyn həmin o məktəbdə oxuyan övladlarının, müəllimlərinin sözü ilə bu saxtakarlığın bir parçası olur? Kimdir o valideyn? Sizsiz, mənəm, başqalarıdır, bizim yaxın adamlarımızdır, gündə gördüyümüz adamlardır, onlar əksəriyyəti müstəd xarakterizi olmasa adamlardır. Niyə onlara etiraz eləmirlər? Ona görə də mən bax bu fürsətdən istifadə edib, ətrafımızda olan adamların hamısına çatdırın bu mesajı. Müəllimlərin özünə çatdırın bu mesajı. Axı, müəllim nisbətən ən müstəqil peşədir. Güya siz özünüzə cəsarət tapıb, desəz ki, mən bu saxtakarlıqda yoxam, nə olacaq ki? Mən şəxsən tanıyıram belə müəllimlər. Çox sayılı belə müəllimlər tanıyıram. Şəxsən tanıyıram. Onlar heç bir seçki saxtakarlığında iştirak etmirlər. Məktəbin direktoru bilir ki, filan kəs müəllim, müəllimə bu işlik deyil. Əl çəkir onlardan. Onları bu işə cəlb eləmirlər. Siz də bunu eləyə bilərsiniz. İmkan verməyin ki, saxtakarlıq kütləbləşsin. İmkan verməyin ki, kütləbi şuur bu şəkildə zəhərlənsin. Saxtakarlıq adiləşsin. Axı, bu kriminal əməldir, cinayət əməlidir. Azərbaycan Konstitusiyasına görə hakimiyyətə zəbt edilməsi xalqa qarşı ən ağır cinayətdir. Necə ola bilər axı ki, valideynlər kütləvi şəkildə bu prosesin iştirakçısı olsunlar və buna etiraz eləməsinlər? Bunu həyata keçirən insanlara heç yerdə etiraz olmasın. Sizdən başlayır hər şey. Siz bu saxtakarlığı həyata keçirən insanlara hər yerdə təpki göstərin. Təkcə sosial şəbəkələrdə yox, real həyatda görəndə həmin o saxtakarlığı həyata keçirən seçki komissiyasının nümayəndəsini sual verin ona, utandırın onu. Bizim başqa yolumuz yoxdur. Bax, millətcə hamılıqla elə vəziyyət yaratmalıyıq ki, bu saxtakarlıq vintləri etiraz eləsinlər. Birini məcbur edirlər işgəncə verməyə. O işgəncə verməkdən imtina eləməlidir. Birini məcbur edirlər saxta ittihamnamə yazmağa, saxta istintaq aparmağa. O bundan imtina eləməlidir. İmtina eləməyəndə qınağa məruz qalmalıdır. Başqasını xalqa qarşı zor tətbiq etməyə. Adlı sanlı idmançıdır. Millət o bayraq qaldıranda sevinib, dualar eləyib onun üçün. İndi gətirib çiyinlə pagon taxıb göndəriblər öz qohumlarının, soydaşlarının üzərinə. Birindən insanları döymək tələb olunur. Başqa birindən seçkiyəri saxta bülletenlərlə doldurmaq tələb olunur. Biz hamımız bu tələbləri yerinə yetirdikcə istəməyərəkdən həmin bu cinayətkar şəbəkəni yemlənmiş, gücləndirmiş olur. Hamılıqla buna etiraz, müqavimət yaranmalıdır. Bunu eləyənlər utanmalıdırlar. Bundan imtina eləyənlər cəmiyyətdə qəhrəman kimi qəbul olunmalıdırlar. Onlara millət sahib çıxmalıdır. Hətta onların problemləri də olanda. Ona görə də mən bax bu sualdan istifadə edib bu fikirlərimi sizinlə paylaşmaq istədim.
Təşəkkür edirəm sizə, Əli bəy. Çox vacib bir müraciətdir. Mən də bu müraciətə qoşuluram. Həqiqətən də bu gün bələdiyyə seçkilərində bu cür saxtakarlıqla üzləşən, saxtakarlığa təhrik edilən, lakin buna baş əyməyən, buna yox deyən, buna müqavimət göstərən bizim izləyicilərimiz, bizim vətəndaşlarımız, valideynlərimiz, çıxın irəli və sözünüzü deyin. Biz bunu ictimailəşdirməyə hazırıq. Oradan da hamımızın qələbəsi, hər birimizin qələbəsindən keçir. İzləyicimiz var, buyurun, eşidirik sizə. Sevinç xanım, salam. Salam, Əli müəllim. Hər vaxtınız. Sevinç xanım, nəinki biz saxtakarlığı qarşı çoxlar, yəni bütün respublikada əhalinin demək olar ki 90% seçkilərə qarşı idi. Seçkilərə demək olar ki əhəmiyyət vermirdilər. Bunu hamı bilir, hamı da qəbul edir. Mən bir şəkillərə baxıram Facebookda, yəni bu cavan uşaqların Hüseynov, Mehman Hüseynov və digərləri, bir cavan qız var. Yəni tez-tez şəkilləri paylaşılır, biz qələbə çaldıq, biz qalib gəldik. Qalib gəldilər, vuruşaraq qalib gəldilər. Valla mən baxıram, heç kim nədə qalib gəlməyib. Heç kim heç nədə vuruşub eləməyib. Heç bir əhəmiyyətsiz bir şey idi. Valla mən uşaqlara deyərdim ki, Səviz xanım, siz ala qaranlıq dəhliz görmüşsünüz də yəqin ki. Bəli. Ara bir işıq zamkan eləyir, sönür, yanır, ala qaranlıq olur da. Bəli. Mən onlara deyərdim ki, siz bu yap hakimiyyətinin alaqaranlıq dəhlizinə xoş gəlmişsiniz. Vəssalam, bu başqa bir şey deyil. İki addım atandan sonra mən onlara deyəcəm, zakazlar gələndə, hansısa tədbirlərə görə nəyisə sifariş verəndə, olan onda Hüseynov Mehmana və digərlərinə baxmayacaqlar ki, bunun dividendi nə olub, nə olmayıb. Ondan sonra o 5 addımdan sonra onlar peşmançılıq çəkib, bəziləri demişkən, saçların yolmasa, valla bilmirəm, əlim əlimdə ara bir deyirdi ki, getsinlər, təcrübə yığsınlar. Ala qaranlıq koridorda nə təcrübə yığacaqlar, nə seski bazlığı idi. Mən fikirləşirdim ki, millət dönüb seski komissiyasına, seski məntəqələri tərəfə baxmayacaq. Amma baxıb görürəm ki, elə bəziləri, elə canfəşanlıqla, seski ağız dolusu, elə partabar şaqqaşaq təbliğat apardılar ki, amma yəqin ki, əlim əlim yaxşı dedi bayaq. O qutardı da, o yəqin ki, o düşdü suya, o söhbət olunmayacaq. Əli. Mən belə hesab edirəm. Amma Sevinç xanım, sizdən bir xahiş edirəm, bir dənə də sitat getirin də mən. Təşəkkür edirəm, gəlsin başqalarını izləyək. Çox sağ olun, minnətdar olsun. Çox sağ olun. Daimi izləyicilərinizi mən sadəcə tanıyıram ki, bu. Buyuruz, eşidirik sizə. Həqiqətən çox minnətdaram bu qədər sədaqətli izləyicilərimiz olmasına. Eşidirik sizi, buyurun, daha bir zəng. Mən özür istəyirəm, təəssüf ki, eşidilmir səs bir dəqiqə. Əli bəy, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən Əli bəyə bir sualım var. Buyurun. Əli bəydən çox xahiş edirəm. İnşallah bir tez bir zamanda mən inanıram ki, Əli bəy Azərbaycanın prezidenti olacaq. Əli bəy, Azərbaycan prezidenti olduqdan sonra, bax bu indiki rejimdən bezib ölkəni tərk edənlər var, hansı ki xarici ölkənin vətəndaşlığını alıblar, onlar hansı ki xarici ölkəyə sığınıblar. Onları yeni inşallah demokratik hakimiyyətimiz necə qəbul edəcək, onları necə baxacaq, bu bir. İkinci, mən çox xahiş edirəm, bu sualımı da səsləndirim. Əli bəy biraz cəmiyyətimizə yumuşaq səslənir. Mən onu Əli bəy kimi demək istəyirəm. Mən şərəf uz olsun, ləyaqət uz olsun. Bu nə qədər bu şərəfsizlərə biz göz yumadmıyor. Bu qalxaq nəyə qədər bir dəfəmlik özümüzü xalq olaraq göstərək. O şərəfsiz müəllimlərə deyirəm mən, o şərəfsiz polislərə deyirəm mən. Siz nə qədər boyun büküyorsunuz o tula payına, o az maaşa, o iş rejiminə. Nəyə siz də sevinirsiniz, nəyə siz də əl çalırsınız, nəyə ilə oynayırsınız və xalqın yanında durun. Sabah xalq sizə arxa duracaq. Mən sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Bir siyasi satira vardı, Anger Interpreter. Obama danışanda onun bir qəzəv tərcüməçisi də vardı. Onun dediklərini qəzəvli formada deyirdi. Hər halda düşünürəm ki, sizin də belə bir qəzəv tərcüməçiniz var ki, məişət dilində adamlara çatdıran sözlərini. Buyurun, Əli bəy. Çox sağ olun. Əvvəla, mən daha əvvəl sual vermiş soydaşımıza demək istəyirəm ki, mən deməmişəm heç vaxt ki, gənclər getsinlər seçkiyə. Mən demişəm ki, bir qrup seçkiyə gedənlər təcrübə məqsədi ilə gedirlər. Deməmişəm, ha getsinlər, mən onun da tərəfdarı olmamışam. Yəni, onlara münasibətim yumuşaqdır ki, heç olmasa oyun oynamaq üçün yox, məhz təcrübə toplamaq üçün gedir. Yəni, mən o mənada onları fərqləndirmişəm ki, çox sərt olmayıb münasibətimiz, biz indi seçkiləri boykot edirik, amma təcrübə məqsədi ilə gedən
gəncliyə qarşı sərt ittihamlar irəli sürməmişik biz. Bunu vurmamaq istəyirəm. Yoxsa mən bilirəm ki, bu nə seçkidir və məhz bildiyimizə görə Milli Şura və AXCP olaraq tərəddüdsüz, filansız biz bu seçkiləri boykot etdik. Bunu xüsusi olaraq vurulamaq istəyirəm. İkinci sualla əlaqədar olaraq demək istəyirəm ki, hal-hazırda bizim mübarizəmiz konkret olaraq hakimiyyət uğrunda deyil. Bu saat nə prezident seçkiləri yoxdur, nə Əlikərimin namizəd deyil. Mənim hal-hazırda apardığım mübarizədə açığı şəxsən Əlikərimin hakimiyyətə gəlməsi uğrunda mübarizə deyil. Tək ki, biz qurtulaq. Tək ki, bu ölkəyə azadlığı və ədaləti bircə mübarizəmizlə gətirək. Ondan sonra xalqımız əgər etimad göstərərsə, əlbəttə mənim üçün şərəf olar. Amma inanın ki, əgər xalqımızın seçimi bir başqası olarsa, yenə də mən hesab edirəm ki, bizim üçün önəmli olan bu vəziyyətdən qurtulmaqdır. Cumhuriyyəti bərpa eləməkdir. Ailə hakimiyyətinə son qoymaqdır. Və əgər birdən doğrudan da o məsuliyyət mənim boynuma qoyulsa, xalqın seçimi mənim üzərimdə qalsa, əlbəttə ki, mənim ilk görməli olduğum işlərdən biri Əliyevlər zamanında ölkədən didərgin düşmüş bu 3-4, bəlkə də 5 milyona qədər soydaşımızın hamısına ölkəmizdə qucaq açmaq olacaq. Onların hamısı vətənə dəvət olunacaq. Onlar üçün şərait yaradılacaq. Çox sayda iş yerləri açılacaq. Tam məsuliyyətlə deyirəm. Qısa müddətdə çox ciddi şəkildə iqtisadi canlanma yaranacaq. Çox sayda real iş yerləri açılacaq. Və o insanların gəlib Azərbaycanda işləməsi üçün şərait yaradılacaq. Və əgər kimlərsə bacarıblarsa, gedib hansısa ölkələrin vətəndaşlığını alıblarsa, həmin vətəndaşların Azərbaycan vətəndaşlığı da onlara veriləcək. Hal-hazırda bu hökumətin bu ikili vətəndaşlıqdan qaçması, çox mütərəqqi ölkələr var ki, onlar ikili vətəndaşlıqdan qorxmurlar. Bunlar bilirsiniz niyə qorxurlar həmin o ikili vətəndaşlıqdan? Onlar səksəkə içindədirlər, xalqa divan tutmaq istəyirlər. Amma fikirləşirlər ki, məsələn bir anlıq düşünün ki, Böyük Britaniya, Almanya, Fransa həm də vətəndaşlığı olan bir adam Azərbaycanda gəlib özünü sərbəst hiss eləsə, mən ona qarşı nə edəcəm? Bunlar axı bütün məsələlərə o repressiya gözü ilə baxırlar. Ona görə imkan vermirlər. Amma mənim aləmimdə əgər azərbaycanlıların, qabaqcıl ölkələrin vətəndaşlıqları varsa, bu bizim üçün bir nemət, üstünlükdür. Biz onları seçim qarşısında qoymamalıyıq ki, sən o halda Azərbaycan vətəndaşı ola bilərsən ki, mütləq gərək məsələn Almanya vətəndaşlığını itirəsən. Necə? Bunu millətini düşünən insan niyə istəməlidir ki, o adam Almanya vətəndaşlığını itirsin, Azərbaycan vətəndaşlığı qazanmaqdan ötürü? Biz həmin şəxslərə ikili vətəndaşlıq imkanı yaradacaq. Bunu tam məsuliyyətlə mən bildirirəm. Və Azərbaycana qayıdış üçün xüsusi proqram eləyəcəyik. İşçi işçi kimi qayıdacaq, sahibkar sahibkar kimi qayıdacaq, mütəxəssis alim peşəkar kimi qayıdacaq. Hamıya ehtiyacımız var. Azərbaycandan kənarda olan insanlar böyük təcrübə topluyurlar və o təcrübəni Azərbaycandan istifadə etmək lazımdır. Və o sonunda siz də vurguladınız ki, qəzəb tərcüməçisi kimi bəlkə çıxış eləyir. Və mən hər halda yenə də o dili seçməzdim. Əlbəttə mən də acıqlıyam ki, bizim millətimizin içindən çıxan insanlar həmin o işləri görürlər, o polis zorakılığını da eləyirlər, seçki saxtakarlığını da eləyirlər, müəllim də, valideyn də, idarə müəssisələrdə işləyənlər də, rüşvət dalırlar, başqasının boğazına da şərik olurlar. Bunlar hamısı məni incidir. Amma çarə o sərt dildə, sərt üslubda deyil. Və açığı, məncə yeri gəlib, mən dönə-dönə bu barədə danışmışam, amma bir daha vurgulamaq istəyirəm. Çox açıq və səmimi şəkildə bütün tamaşaçılara demək istəyirəm. Əziz həmvətənlər, mən günü bu gündə həm zorakılığa çağırışlardan, həm də söhüş ritorikasından tam ciddi şəkildə və birmənalı şəkildə narahatam. Bunu Azərbaycan üçün zərərli hesab edirəm. Ona görə yox ki, bəzi adamlar onu çox yanlış olaraq interpretasiya edirlər ki, ölkənin daxilində olan insanlar üçün hansısa təzyiqlər var, onlar hansısa zorakılıqlara çağıra bilməzlər, xaricdən bunu eləyib çağıra bilərlər. Xeyr, o deyil məsələ. Həqiqətən də zorakılıq çağırışları kökündən kəsilməlidir. Bu ölkə üçün ziyanlıdır bu. Heç kim, xüsusilə də kimsə özünü hesab edirsə ki, müxalifətə, mənə hörməti var, o adamlara iki qat müraciət edirəm. Heç bir zorakılıq çağırışları olmamalıdır. Bizim
bizim əsas məqsədimiz ölkədəki siyasi prosesin zor müstəvisinə keçməsinə imkan verməmək olmalıdır. O hökumətin istədiyi ki, zor müstəvisinə keçilsin ölkə. Bəli, son nəticədə onların da xeyrinə olmaz. Amma onlar son nəticəni hesablamırlar. Onlar həmişə dar baxırlar məsələlərə və hesab edirlər ki, zor müstəvisinə keçsə, onlar xalqa rahat divan tutarlar. Ona görə də birinci bununla bağlı demək istəyirəm. İkinci də üslubla bağlı. Baxın, görürsünüz ki, kifayət qədər sərt fikirləri, amma etik çərçivələr içində ifadə eləmək olur. Gəlin, hamılıqla, kimə ünvanlanmağının asılı olmayaraq, öz həm vətənlərimizə xüsusilə, lap elə iqtidarda olanlara, müxalifətdə olanlara, onların hamısına münasibətdə bu sərt üslubdan imtina eləyək. Onları yaralamayaq, utandıraqın, amma onları acına salmayaq. Biz elə bir üslub seçək ki, həmin o səhv hərəkəti eləyən adam, məsələn, lap onu zorakılıq eləyən, həmin o polis işçisi, məsələn, 19 oktyabrda çox zorakılıqlar mən gördüm. Özüm, Milli Şura rəhbərliyində olan adamlar yer gəlmişkən, məsələn, İbrahim İbrahimli 3-cü aydır artıq, deməli, boğazında korsetlə gəzir. Onun aldığı xəsarətlər hələ də sağalmayıb. Tofiq Yavrumunun başına gələnləri, başqalarını bilirsiniz, amma bunların içində bir nəfəri mən, deməli, xüsusi ilə olaraq vurulamaq istəyirəm. Demək ki, Ənvər müəllimlə bağlı epizoda çox adam baxıb. Mən ümid edirəm ki, bizim tamaşaçıların da arasında baxanlar var. Yaşlı, çox hörmətli riyaziyyat müəllimidir Ənvər müəllim. Onu görürsünüz mü? Yaşı da çoxdur. Fiziki cəhətdən də imkanları böyük deyil. Demək ki, onu hansı zorakılıqla aparırlar və sonra da özünün müsahibəsinə baxdım ki, onu da avtobusda döyüblər. 70 yaşında. Cılız fizik olaraq cılız olan. Ürəyindir, mən tamamıyla bu yapanı fərqlədim. Düşsəsi çox cılız olan. Məsələn, vicdanlı adam düşünməlidir ki, çox sağ olun, təqdim elədiyinizə görə Sevinç xanım, görürəm artıq Ənvər müəllimi. Bəli, demək, əslində, deməli, vicdanlı adam Ənvər müəllimə baxanda ürəyi yanmalıdır ki, ona hansısa bir zərbə onun bu yaşında sümüklərinin qırılması ilə nəticələnə bilər. Ona bərpa olunmaz xəsarət yetirə bilər. Amma görün, onu necə qəddarlıqla döyüblər. Hətta bu adamları da mən utandırmağın tərəfdarıyam. Onları acığa salmağın yox. Biz elə sözlər deməliyik ki, bax, onu eləyən adamlar xəcalət çəksin. Yaxınlarının yanında, ailəsinin yanında. Utansın, onlardan gizlətsin ki, məhz bu zorakılığı o eləyib. O cümlədən həmin bax, bu günləri o saxtakarlığa göstəriş verən məktəb direktorları, komissiya sədirləri, idarə müdürləri. Əlbəttə, onların elədikləri hərəkətlər çox qınanılmalıdır. Amma biz onları elə şəkildə qınamalıyıq ki, onlar başa düşsünlər ki, əgər onlar yarı yoldan qayıtsalar, cəmiyyətin içində hər halda yenə də xalq onları bağışlayar, əgər bu cinayəti axıra çatdırmasalar. Cinayətdən könüllü imtina var. Bu hissəsini artıq hüquqşünas kimi deyim sizə, əziz həmvətənlər. Əgər davam edən cinayətdirsə, yolun harasından qayıtsa kardı, hüquq da imkan yaradır ki, insanlar könüllü şəkildə törətdikləri cinayətlərdən imtina eləsinlər. Ona şans verilməlidir. O cümlədən, bugün o saxtakarlığı eləyən adamlar, o saxtakarlığa qoşulub bu işi görən adamlar, baxın, 10 minlərlə insandır. Həmin bu 10 minlərlə insan qınanmalıdır, utandırılmalıdır. Amma həm də onların geriyə yolu olmalıdır. Onlar çox pis şəkildə təhqir olunmamalıdır. Bax, bunu özümə borc bildim deməyə ki, cəmiyyətdən ümumiyyətlə təhqiri, söyüşü, bu ritorikanı yığışdırmaq lazımdır. Təşəkkür edirəm, Əli bəy. Bunu eşidirik sizə, izləyicimiz var. Eşidirik. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun. Əli bəy, salam, İram. Salam. Sözüm bu ki, bəli. Bir kəlmə. Bunlar bizə dahi nə eləməlidirlər ki, biz bunların elməli olduğunu başa düşdük. Bunun fərqi var, şəhq parkından dilgənin təəssüf ki, Bakıdan gələn xəttlər bayaqdan kəsilir, amma hər halda biz eşidə bilmədik sualı son hocam. Buyurun, eşidirik sizi. Buyurun, eşidirik sizi. Təəssüf ki,
təəssüf ki, telefon xəttində biz... Mən fikir vermişəm ki, ələxsus da bizdə telefon xəttləri başlayanda bu cür problemlər yaranır və görünür də oradan da ən böyük silah adamlarımızın nə düşünməsidir, adamlarımızın buna, bütün bu problemləri dilə gətirməsidir. Eşidirik sizi, buyurun. Buyurun, eşidirik sizi. Eşidirik efirdəsiz, buyurun. Ben Azərbaycana göre... Buyurun, eşidirik sizi. Güclə birləşdirmişəm, buyurun, danışın. Buyurun, eşidirik. Akşamlı seyircilerin canlı. Her vaxtı seyir olsun. Her vaxtı seyir olsun. Ben bugünkü nevzi ilə bağlı fikirlerimi bildirmek istedim. Buyurun. Bugünkü belediye seçkilerindeki gördüklerimi esas anadama ağırdan bu komisyonda istifadə olunan xanım müəllimələr. Azərbaycan xanımlarıdır. Bəli. Ki onlar buna məhkumdur. Ancaq mən inanıram ki o Azərbaycan xanımlarının içində bir dənə də ağır təhsilli adam yoxdur. Müəllim yoxdur. Onların hamısı saxta diplomlu qadınlardır. Saxta diplomlu müəllimlərdir. Məktəblərə rüşvət yoluna yerləşdirilmiş. Onlar acizanə şəkildə həmin buyruqlara baş əyirlər. Digər tərəfdən bugünkü seçkilər bir daha göstərdi ki 9 fevralın anonsudur bu. 9 fevralda baş verəcəklərin anonsudur. O seçkiyə qatılanlar hamısı müdərk eləsin, bunu bilsin. Bu qədər vaxt uzatmıram. Minnətdar olsun. Təşəkkür edirəm sizə. Buyurun. Əli bəy. Çox sağ olun. Bizim həm vətənlərimiz, sizin kanalın tamaşaçıları çox düzgün təsbit edirlər vəziyyəti və düzgün olaraq ifadə edir ki, bugün baş verənlər 9 fevralın anonsudur. 9 fevralla da bağlı böyük bir illüziyamız gərək olmasın və artıq bu institutun məhv edilməsini fakt kimi qəbul edib, onu yenidən inşa etməyin konsepsiyası üzərində işləməliyik. Səsi zəhmət olmasa alın, eşidirik sizi. Arxada səsi alın, eşidirik sizi. Danışın, eşidirik sizi, buyurun. Salam. Salam. Allah'ın salamı olsun, bazın sevincə. Qardaşım Əli bəyə. Allah'ın salamı olsun sizlərə. Təşəkkür edirik, buyurun. Yoxdur, səs yoxdur, səsi aldım Sevinç xanım. Bəli, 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 eşidirik. Sizi salamlayıram, sizi salamlayıram, sizi bağrıma basıb öpürəm, Əli bəy də, sizi də. Bu günləri bunların bələdiyyə seçkisi və gələcəkdə bunların millət vəkili seçdi, deputat seçdi. Bu göründü ki, necə bunlar seçki keçirir. Əli bəyi bağrıma basıram ona görə ki, Əli bəy, onu öncədən gördüm və bu seçki getmədi. Və nə qədər Əli bəyin uzaq çöldənliyi və dəyindədi demokratik və hüquqi insan olması, hüquqi insan olması, bu gün bu xalqdan görmüşsün. Mən bu günləri bu baxıram, o müəllimələr, bu seçki komitəsi sədirləri, ay qardaşım, ay qardaşım, birinin üzündə bir dənə Allahın nuru yoxdur. Elə bir şeylişlərdir, şeytanlardır. Şeytan yığınalıdır elə bir. Gözlərindən bir, mən özüm hüquqşunasam, gözlərindən bir biçdi, bir xarınlıq, bir sapqınlıq. Üzr istəyirəm ifadəmə görə, o yana hüyən itə bənzirlər bunların hamısı. Yana itən hüyənə bənzirlər, qardaş, bu nədir cəmiyyəti? İnşallah, inşallah, inşallah. Allahın köməliyinə qadər bizdə olacaq. Haqda qadarətdə olacaq, sizi nişanlarda olacaq, sionistlərin həmcə məğlubiyyətdə olacaqlar. Vaxt edəcək, vaxt edəcək. Sevinç xanım, Əli bəy, qadar alaram səni, son qardaşım. Vaxt edəcək, Allahım haqqı, adın Əliyə andı özü ki, Allah sənin yolunu açır. Bu yolda sən ilərisən və bir qarşıslarında sənin dalıncadır. Bu dövlətə hüquqi dövlət quracaqsan, bu dövlətə bir əminəmanlıq çatıracaqsan, bu dövlətə sən, bu millətə
Mustafa'dan namus, gayret, şimdi demokratik çizgi, düzgün aygıdanı, düzgün aklımız, düzgün terbiye verecekler. Ama bak sen de, onu tebeline gösterdiğini sürdü. O tip tip cüzelerinin maaşı altında, kombayın, bunun tarafının dalında kaptır, tutramsını, kararı, kararı kurumlu peskin tümleri, bak sen de. Sanın bulunduğunuz, sizin bulunduğunuz, çözer mi derler? Bunları kararı koyduğunuz, prestik bulunduğunuz da ciddi güzelerin mahnısı altında. Teşekkür ederim. Bunlar böyle olmalıdır. Çok sağ olun, minnettarım. Öpüler sizi bağlamak istiyorum. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun, minnettarım size. Hadi bir zengi de kabul edek mi? Buyurun. Buyurun, eşitirik sizi. Buyurun, eşitirik sizi. Vatandaşlar anlamalıdırlar ki siz haricden yaşayıp orada başka ülkenin vatandaşlığını alsınızsa ne zamansa biz ülkeye döneceksiniz ve burada yaşamaya meşgulsunuz. Bugünleri ülkede baş verenlere bir canı kalmasınlar. İstenilen halda ülkelerine, vatanlarına sahip çıksınlar herkes kimi. Çünkü bakın onların orada gösterdiği faaliyetle, orada onların necə deyirlər Rus diline deyirse krasxodları orada mesela yaşayış tərzləri 3 dəfə Azərbaycanlılarından ağırdır. Yəni ki, onlar ağır başa gəlir. Buna məhkumdurlar, məcburdurlar. Ona görə, onlar ölkəyə qayıtdıqdan sonra mümbit şərait bu altında yaradılacaq. İstədikləri kimi yaşayacaqlar, istədikləri kimi bizneslərin quracaqlar. O şəraitə bu spürkliyant deyilərin alverici sözün üzərindən götürəcəklər. İstehsal olmayan yerdə gəlirdən söhbət gedə bilməz. İnsanlar nə qədər alverici olacaqlar. Mən özürsəm, siz səsinizi əvvəlində biz eşitmədik. Yəni bu sizin xaricdə yaşayan Azərbaycanlılara sizin müraciətiniz elə deyil mi? Ali Bey'e sualınız var mı? Ali Bey'e sualınız oldu ki, Ali Bey, bu 9 fevral parlament seçkilərində, Milli Məclisin seçkilərində iştirak eləmək istəyən vətəndaşlara konkret olaraq məsləhətiniz nədir, nə deyə bilərsiniz? Bax, bunlara bir konkret yol göstərin. Çünki insanlar hamısı saxtakarlıqla gedir, üzvayına gedir, hara gedir, bunun sonunu da görə bilmirlər. Yəni, istəyirsələr bu oyun içərisində düşürlər bunlar. Yəni, səs versələr də, verməsələr də, bunların səslərindən dilə istifadə edirlər. Bu adamlar vətəndaşlar nə inəməlidirlər, nə yola ilatmalıdırlar. Yəni, bu durumdan bir çıxış yolu olmalıdır. Baharadan belə getməlidir. Yəni, aydın, teşəkkür edirəm sualınıza görə. 9 oktyabr Azərbaycan vətəndaşlarının nə etməsini görmək istəyirsiniz? Ali Bey, gəlin Ali Bey işləyək. Çox sağ olun. Daha əvvəlki suala qısaca qayıtmaq istəyirəm. Əvvəla həm vətənimizə verdiyi dəstəyə görə təşəkkürümü bildirirəm, boş sözlərinə görə təşəkkürümü bildirirəm. Amma yenə də şərtimizi xatırlatmaq istəyirəm ki, hətta seçki saxtakarlığı elənləri də qınayaq, utandıraq, amma təhqir etməyək. İkinci bizim həm vətənimizin sualı ilə əlaqədar olaraq demək istəyirəm ki, sualının birinci hissəsi tam mənim çıxışımla səsləşirdi. Biraz əvvəl mən elə Azərbaycandan didərgün düşmüş, dünyanın hər yerinə səfərlənmiş milyonlara müraciət etdim. Bildirdim ki, onların hamısının qayıdışı üçün xüsusi proqram olacaq və hətta xarici ölkə vətəndaşlığı olanlar üçün də ikili vətəndaşlıq imkanı yaradılacaq. Tamamilə mövqeyimiz səsləşdi. 9 fevralla bağlı suala isə mən müəyyən mənada cavab vermişəm, amma həm vətənimizin istəyi üçün bir daha təkrarlaya bilərəm. Milli Şura 9 fevral parlament seçkilərini boykot etmək qərarına gəlib. Həmçinin Xalq Cəbhəsi Partiyası. Bu seçkiləri biz boykot edirik. Niyə görə? Çünki nəticələri əvvəlcədən bilirik. Bilirik ki, yenə də saxtakarlıq olacaq, yenə də hakimiyyətin siyahısı üzrə müəyyənləşəcək deməli həmin parlamentin üzvləri. Ona görə də biz o seçkiləri boykot edəcəyik və hesab edirik ki, çıxış yolu nəticəsi əvvəlcədən bilinən seçkilərə gedib özün üçün illüziyalar yaratmaqda deyil. Çıxış yolu o seçki islahatı üçün fədakarlıq etməkdədir. Baxın, məcburam yenə təkrarlamağa. Çoxalmalıyıq, təşkilatlanmalıyıq, dinc mübarizəyə 100 minləri qoşmalıyıq və hökumət xalq iradəsi ilə hesablaşmalıdır, seçki islahatına getməlidir, seçki komissiyaları dəyişməlidir, bərabər rəqabət imkanı olmalıdır və ondan sonra ölkədə seçki olacaq. Bir halda ki, seçkiləri həmin bu saxtakar seçki komissiyaları həyata keçirdir və seçki prosesi əvvəlindən axırına qədər
hökumətin tam nəzarətindədir. Eyni işi görüb müxtəlif nəticələrə ümid eləmək lazım deyil. Biz bundan əvvəl bu saxtakar seçki komissiyalarının keçirdiyi seçkiləri unutmamışıq. Elə bu gün baş verənləri 9 fevrala qədər unutmamalıyıq. Təşəkkür edirəm. İzləyicimiz var. Buyurun, eşidirik sizi. Bəli, bəli, salam əleyküm. Eşidirik sizi, buyurun. Sabah axşamınız xeyir, sənir sana. Axşamınız xeyir olsun. Əli bəydən salamlayıram. Bu, bugünkü gündə Azərbaycan ictimaiyyətini belə məlumatlandırdığınız üçün, marifləndirdiyiniz üçün ikinizə də minnətdarlığımı bildirirəm. Mənim qısa, konkret, belə bir həm təklifim, həm də bir məsləhətim var bu Azərbaycan ictimaiyyətinə. Mən belə düşünərdim ki, Azərbaycanda bu kiçik bir ölkəyik biz, hamı bir-birini yaxşı tanıyır. Bugün biz oturub internetdə o videolara baxanda bir neçə müəllimələri gördük ki, hansı ki şəxsi həyatımızda, öz məktəb həyatımızda, öz məktəbimizə onlar necə rüşvətə bulaşdığını, onlar şagirdləri incitdiklərini hamısını şahidi olmuşum. Və mən inanıram ki, Azərbaycanda qeyrətli, namuslu, şərəfli müəllimlər çoxdur. Və bu seçkiyə cəlb olunan insanlar, inanın ki, heç onların müəllimlikdən xəbərləri yoxdur. Çünki onlar heç ciddi bir fənləri də insanlara tədris eləməyiblər. Onlar, bir də onların övladlarına, onların ailələrində bu internetdən, ümumiyyətlə bu internet kanallara çıxışları olan insanlara da səslənirəm ki, o insanlar cahildirlər bu seçkidə, bu karusel əməliyyatına şərait yaradan qadınlar. Onları da bir marifləndirsinlər ki, vaxt gələcək, zaman gələcək, ictimai qınaq öz əksini tapacaqdır. Bax, bu dəfələrlə mənim xarici başqa ölkələrdə də bunu şahid olmuşam. Qeyri-demokratik ölkələrdə, hansı ki Gürcüstanda, Türkiyədə də belə olub. İnanırsa supermarketlərdə növbədə dayananda onları telefonlarını çıxardıblar, onlara arxa cərgələrə atıblar. Həmişə ictimai qınaq belə insanlara, bu demokratiyanı boğmaq istəyən insanlara həmişə həddini, yerini göstəriblər. Mən sizə bu mübariz yolda Əli bəy, öz təşəkkürümü bildirirəm və mən bütün bu kanala da baxan insanlara deyirəm ki, sadəcə gəlin dinləməyək, paylaşaq, əlimizdən nə gəlir paylaşaq bu yayımları, qoyub məlumatı olmayan insanlar da hamısı mariflənsinlər. Təşəkkürümü bildirir. Biz də təşəkkür edirik, çox sağ olun. Əli bəy. Sevinç xanım, bu qədər mükəmməl çıxış eləyən, gözəl analiz eləyən, çox yerində olan tövsiyələrlə həmkarlarına müraciət edən vətəndaşa bizim təşəkkürdən başqa bir deyəcək sözümüz qalmadı. Çox gözəl təhlil elədi, düzgün qiymətləndirdi və mən də sadəcə altını cızıram ki, bəli, ictimai qınaq olmalıdır, xalqa qarşı addım atan hər kəsə qarşı ictimai qınaq olmalıdır. Birincisi, bu sosial şəbəkələrin önündə də daha kütləv olmalıdır. Baxın, mən bir daha vurgulamaq istəyirəm ki, biz çalışmalıyıq ki, hələ də internetdə olmayan, hələ də bax bu YouTube-da yayılan internet televiziyalarından xəbərsiz olan, onları izləməyən insanları bura cəlb eləyək. Başqa sosial şəbəkələrə, Facebook-a, Instagram-a, Twitter-ə cəlb eləyək onları. Daha çox məlumatlı olsunlar və hər yerdə xalqa qarşı addım atan insanlara qarşı ictimai qınaq olsun. Amma təkcə sosial şəbəkələrdə yox. O ictimai qınaq real həyata keçməlidir. Real həyatda biz özümüzə təpər tapmalıyıq. Həmin o real həyatda doğrudan da xalqın istək və arzularına qarşı gedən, onun xilasına qarşı olan proseslər rol alan, onun boğulmasında, susturulmasında, haqqının əlindən alınmasında iştirak edən insanlara real həyatda biz etiraz etməyi bacarmalıyıq. İctimai yerlərdə, xeyirdə, şərdə, məktəbdə, ictimai nəqliyyatda, hər yerdə biz zorakılıq edən polisə, saxta hökum çıxardan hakimə, saxtakarlıq edən seçki komissiyası sədrinə, saxtakarlıqda canfəşanlıq edən məktəb direktoruna, istifadəçi olan bu prosesin iştirakçısı olan sadə iştirakçısına etiraz eləmək, onları qınamağı bacarmalıyıq. Onlar hər yerdə bu qınağı görməlidirlər və bilməlidirlər ki, Azərbaycan xalqı artıq yığılıb boğaza. İstəmir ki, kimsə onun şansını əlindən alsın, kimsə onun haqqını əlindən alsın və onun haqqını əlindən alan hər bir insana etiraz edir xalqımız. Bunu hər fürsətdə nümayiş etdirmək lazımdır.
Əli bəy, təşəkkür edirəm bugünkü söhbətdə iştirak etdiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Bizimlə Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli idi. Çox sağ olun Sevinç xanım, sağ olun və qalın hörmətli tamaşaçılar, sağ olun. Çox sağ olun.